da bizim yanımızda Nəzəri cəhətdən mənim fikrim var. Burada bu praktiki dərs Salam keçməklə nə müəllim, öyrənirsə, hər əsas budur. vaxtınız Nəzəri xeyir olsun. oxuyursan, yadda Salam. qalmışsan. Salam Salam müəllim. müəllim, Yaxşı. yaxşı. Salam. Necəsiz? Gününüz uğurlu olsun. Sizlə Çox sağ bilir. olun. İlk öncə hər birinizə xüsusi təşəkkür edirəm ki, o mənəvi olaraq öz dəstəyinizi göstərdiniz. Əslində mən yenə deyirəm, mən həmişə tənqidlərə iradə açıq bir adamam. İstər peşəmlə əlaqədar olar, yox. Sadəcə adama biraz onun o yanaşması ki, yox, mən qərəzli ona sual vermişəm. İnanın, mən burada heç birinizi tanımıram, eləmirəm. Yəni kimin kamerası açıqdır, kim aktivdir, iştirak edir. Hətta yarı zarafat o qaranlıq dünya deyib bu kamerası bağlı olanları da çalışıram ki, müzakirələrə cəlb edeyim ki, qoy onlar da açılışsın. Müəllimlərimizin mən həmişə deyirəm, akademik savadlarını heç vaxt şübhə eləməmişəm. Bizim müəllimlər çox dəyərli və savadlıdır. Sadəcə olaraq biraz özünü ifadə eləmə bacarığı, ünsiyyət bacarıqları ürək açan səviyyədə deyil. O da bəziləri onun, belə deyək də, savadsız olmağından yox. Sadəcə utan, bəziləri utanır, bəziləri nə bilim biraz çəkincəkliyi var, ondan irəli gəlir. Belə olan işlərdə hamısı sizə də təşəkkür edirəm ki, həqiqətən öz dəstəyinizi göstərdiniz. Ümid edirəm ki, ya dərsimizdə varsa o müəllim yenə də, yoxdursa da baxır 100% bir nətizə çıxarar özündən. İştirak edemez bence. Belə başlayalım dərsimizə, davam eləyək müəllimlə. Bu gün dərsim qeydiyyatı gedir. Əla. Sualım biraz istəyirəm təhsil haqqında qanundan. Mən biraz hiss edirəm ki, bəzi müəllimlərin kurikulumdan zəifliyi var. O, bu günlərin biraz o mövzulara istəyərək toxunaq, eyni zamanda psixoloji suallar. Məsələn, sualım Kəmalə Bağırovaydı. Kəmalə müəllimə, təhsilin əsas məqsədi nədir? Salam. Salam. Burada oradakı müəllim heyətini salamlayıram. Birinci dəfədir iştirak edir. İştirak eləmişəm amma heç vaxt qoşulmamışam belə danışığa. Birinci dəfədir qoşulur. Nə Biraz gözəl. gözlənilməz oldu. Birinci məndən başladı. Yaxşı, olsun müəllimə. Siz biraz adaptasiya olun dərsimizə. Mən başqa müəllimdən soruşaram. Bir də müəllimlər. Mən rəylərdə oxuyuram YouTube-da, sağ olun. Hə, bütün mesajlar təşəkkürdür. Hə, öz münasibətinizi bildirmişsiniz. Mən də sizə təşəkkür edirəm. Bir iki rəy də oxudum ki, mən indi fərqində olmuram dərs izah elədiyimə görə. Bəzi müəllimlər deyir, nəmi semiçka çıxdı deyir. Biri uzanaraq qulaq asır. Yəni elə olanda ən azından kameranı bağlayın. Yəni bu videoları 20 min, 30 min adam baxır. Ən azından sizin üçün biraz etik Müəllim qayda maraqlı dərs keçirir. Müəllimlər elə bir teleseriala baxır. Hə, sağ olsunlar. Hamısı rəylərdə qeyd edir ki, sona qədər izləyirik. Normalda sona qədər adətən heç kim izləmir, amma müzakirələr yaxşı keçdiyinə görə müəllimlər də sağ olsun çox aktiv iştirak edirlər. Sadəcə o qaydalara biraz əməl eləsək ki, yəni mən sizin üçün deyirəm, nə bilim, mən görməmişəm açığı, rəylərdə oxudum ki, kimsə semiskat deyir, nə bilim, biri deyir paltar təmizdirmiş orada. Yəni olur da indi kamera açıq qalıb, biri uzanan vəziyyətdə, biraz o şeylərə diqqət eləyək. Yaxşı, davam eləyək. Kim var burada? Gülnar Həsənova var, əl qaldırıb. Gülnar müəllimə, təhsilin əsas məqsədi nədir? Salam Bəxtiyar müəllim, əvvəla salamlayıram hər birinizi. Üzr istəyirəm, kameranı Eyb açamıram. yox, narahat olmayın. Deməli, təhsilin əsas məqsədi müəllim hər tərəfli uşaqlar üçün, yəni bütün uşaqlar üçün, istər fiziki cəhətdən əqli qüsur olan uşaqlar üçün, yəni bütün uşaqlar üçün təhsilin məqsədi əsas onları şəxsiyyət kimi yetişdirmək, onların maraqlarına, onların maraqları üçün yəni uyğun dərslər keçməkdir. Məncə təhsilin əsas məqsədi budur. Müasir Mən də yani deyim Bəxtiyar müəllim. kurukunda, bir dəqiqə səbir olun. Kurukunda bunun konkret tərifi var. Sizin cavab Mən da müsbətdir, tam cavab deyil. İndi bizə cavab versin Günay Heydarova. Buyur Günay müəllimə. Günay müəllimə kəlli əl qaldırır. həmişəki kimi. Mən də bütün müəllimlərimizi salamlayıram. Bəxtiyar müəllim, mən sizə bir iki kəlmə söz demək istəyirəm. Mən həqiqi Buyur. mənada deyirəm, tam səmimi deyirəm. Kurikulumu sizin sayənizdə sevmişəm, sizin sayənizdə öyrənmişəm, sizin sayənizdə müəllimlik nədir bilmişəm. Həqiqi mənada deyirəm, tam səmimi deyirəm. O ki qaldı, təhsilin əsas məqsədi odur ki, insanı yaşadığı həyata hazırlamaq, insanda tənqidi və yaradıcı düşüncəni inkişaf etdirmək, eyni zamanda milli və ümumbəşərli dəyərləri aşılamaqdır təhsilimizin əsas məqsədi. Əhsən, əhsən. Çox sağ ol Günay müəllimə.
Cavab Tamamdır, sağ versin olun. bizə Aytac Qayıbova var dersimizde. Aha, ben selam benim. Salam. Ben de sizin ödənişsiz derslerinizden yararlanmışam. Teşekkür ederim. Çok Bakmayarak ki sağ ben kurikulumlarınızı hazırlaşmıştım. Ama sizin videolarınıza bakırdım. Çok sağ olun. olun. Çok sağ olun. Siz de sağ olun. Allah başınız. Təhsilin əsas Təhsilin məqsədi. dövlətin, cəmiyyətin maraq və tələbatını ödəyən şəxsiyyətlər yetişdirmək, onları milli və bəşəri duyğuları formalaşdırmaq. Her birinizin Təhsilin cevabı güzeldi ama yani bunu kurukulumda okuyanlar, hazırlaşanlar bilir ki, konkret tarifi var. Yani bu qanunvericilikdə təhsil haqqında qanunda da öz əksini tapıbdır. Ama sizin de cevaplar maraqlıdır. Mənə Gülqız Rəcəbova. Tamam, Məlim. Məlim, mən Salam. cavabı bilmirəm. Kitabdan da axtarıram, görüm hansı sayfədədir kurikulumla bağlı olan cavab. Canın sağ olsun. İndi bizə Şəhla Hüseynova deyəcək, biz biləcəyik. Kitab axtarmağa ehtiyac yoxdur. Gözəl izah verəcək, dinləyəcəyik. Mən də eyni ilə bayaqları müəllimə dediyi kimi, yəni mən də o cür qaydada öyrənmişəm, yəni kurikulumun qaydası kimi insanın yaşadığı həyata formalaşdırmaq, insanlarda məntiqi, yaradıcı təfəkkürü inkişaf etdirmək, onları ümummilli bəşəri dəyərləri formalaşdırmaq kimi öyrənmişəm mən də onu. Sevda müəllimə, sizden soracağım. Ne çalışıp? Ülker müəllimə yazılıb. Qeydlər də aparır öz üçün görürəm kameradan maşallah. Buyur Ülker müəllimə. Niyə bağladınız kameranı? Salam müəllim, üzr istəyirəm, səs açmaq Eybi istəyirdim, yok. əlim kameraya. Buyur. Təhsilin əsas məqsədi nədir? Belə qayda kimi yalan deyərəm, tam yadımda deyil. Təbii ki, əsas şagirdləri həyata hazırlamaq, onlarda ümumbəşəri biliklər Səbəblər artırmaq, olar. Müəllimlər, öyrətmək. bu cavablarınız yenə deyirəm, müsbətdir, şablon ürəyinizdən gələn Onları qoşduğunuz bilik cavabdır, ama bacarıqlara yiyələn. tərifi deyil. Deyim Əsas məndim. Bilik bacarıqlara yiyələndirməkdə əsas məqsəd. Aydındır. Çox sağ ol Hüseyin. Bu zı yazılan var. Adı da yoxdur. Zı yazılan. Salam Buyur. məlim, hər vaxtınız Salam. xeyir. Məlim, təhsil ölkənin davamlı inkişafı və iqtisadi artımını təmin edən əsas faktordur. İqtisadi artımını hətta. O təhsil Zeynalova ölkəsi. ilham etsin bize. Bəxtiyar müəllim, sonra özür istəyirəm, sual verə bilərəm. Baş Sözünüzü üstü kəsim. dersin. Elbette ki. Bu Çox sağ olun. İlham müəllimə cevap versin bize. Məncə təhsil dövlət üçün dəyərli şagirdlər yetişdirmək, şagird Vətəndaş. yönümlü, onların tələblərini ödəyəcək həm təhsil alanın, həm təhsil verən üçün nə deyim? İlhamə müəllimə, mən həmişə deyirəm ki, özünüzü bəxtiyar müəllim yox, özünüzü həmişə çalışın, müsahibədə hiss edin. Məncə ifadəsini heç vaxt işlətməyin. Məncə ifadəsi onu göstərir ki, siz bu mövzuya hakim deyilsiniz. Ki, onsuz da cavabınızdan bəlli oldu ki, bilmirsiniz. Çalışın məncə, səhv eləmirəmsə, deyəsən, dəqiq bilmirəm. Bu kimi ifadələrə nitqinizdə müsahibədə yol verməyin. Çünki bu ondan xəbər verir ki, mən bu mövzunu yaxşı bilmirəm. Nərgiz müəllimənin sualı vardı. Nərgiz müəllimə buyurun, sonra Yani, müəllim, Zəhra. salamlayıram hər birinizi öncəliklə. Müəllim, siz demişdiniz ki, şagirdə dövlətçilik prinsiplərini, dövlət siyasətini aşılamaq, o hansı sualın cavabı idi demişdiniz? Yəni, bu təhsilin məqsədində idi, yoxsa hansısa bir dəfə onu vurğulamışdınız ki, o dövlət siyasətimizi aşılamaq, Evet. yəni bu təhsilin məqsədinə aid idi, yoxsa bu Yok, mövzu başqa? o dövlətçilik bilirsiniz nədədir müəllimlər? Bilirsiniz ki, Demişdiniz ki, ümumi dövlət siyasətini. təhsilin 3 səviyyəsi var. Məktəbə qədər mərhələdir, məktəbə hazırlıq mərhələdir, ona səviyyə demirik. O 3 səviyyənin də əsas məqsədi var. İbtidai təhsil səviyyəsinin, ümumi orta təhsil səviyyəsinin və tam orta təhsil səviyyəsinin məqsədi var. Bax, orada ümumi orta təhsil səviyyəsinin əsas məqsədlərindən biri də dövlət və dövlətçiliyə hörmətdir. Məsələn, ibtidai təhsilin əsas məqsədi ondan ibarətdir ki, ilkin bacarıqlarda həyatı bacarıqlar, oxu yazı bacarıqları formalaşdırılır. Ümumi təhsilin əsas məqsədi dövlət və dövlət. İbtidainin məsələn bir əsas məqsədi var ki, atributlarımızı, dövlət atributlarımızı tanıyırlar, onlar haqqında məlumatlı olurlar. Ki təəssüflər olsun ki, bizim bəzi müəllimlərimiz heç bunu bilmir, hansı ki bu ibtidai təhsildə formalaşdırılır. Sizin dediğiniz sual ümumi təhsilin deməli 5-ci, Məqsədi. 9-cu siniflərini əhatə eləyən ümumi orta təhsil səviyyəsinin əsas məqsədlərindən biridir.
Bəli, müəllim, o dərsdə demiş. Hə, çox sağ olun müəllim, təşəkkür Buyurun, siz sağ olun. Yaxşı, sualım. Təhsilin əsas məqsədi nədir? Müsahibə edirəm. Mən sualıdır, cavab verə kurikulumdadır ki, bilərəm. könüllü kim cavab verər? Buyur Mən. Gülər. Deməli, Sorunuza. təhsilin əsas məqsədi budur ki, şagirdlərə bilik, bacarıq və vərdişlərin yiyələnməsi ilə yanaşı, həm də onlarda milli mənəvi, ümumbeşəri dəyərləri inkişaf etdirmək, yaradıcı düşünən vətəndaş şəxsiyyət kimi yetişdirməkdir. İlqar Mən cavab müəllim, verə sizi bilmərəm. dinləyək. İlqar müəllim, buyur Təhsil desin. 11 illik təhsildən söhbət edir müəllim, yoxsa yəni ki, tam Yəni təhsilin əsas məqsədi. 11 il təhsilin oldu, əsas məqsədi İlqar. məsələn, həyat üçün lazım olan bilik və bacarıqları minimal bilik və bacarıqlara təmin etməlidir. Təəssüflər Yoxsa olsun ki, qrupundan hazırlıq mən cavab verə keçmisiniz. bilərəm Müəllimlə müəllim. də Desəm olmasa ki, olar. hansısa bir təlimçi ilə keçmisiniz də onu sizə Hər bir təhsil haqqı vətəndaşı qazanır. müəllim təhsil olmaq hüququ Olar var. deyim mən. Qoy Müəllim olar. Nüşabə müəllimə desin, İçana müəllimə. Sonra siz deyəcəksiniz. Salam, hər vaxtınız xeyir. Salam, hər vaxtınız Təhsilin xeyir. əsas məqsədi odur ki, hər bir vətəndaşın təhsil almaq hüququ var. Yəni, dövlət icbari pulsuz orta təhsil almaq üçün hamıya şəraiti yaradır. Siz Mənim təhsil, fikrimcə. sizin, bəli, siz Konstitusiyamızın 42-ci maddəsi təhsil hüququndan bəhs edirsiniz. Bu Bəli. başqa bir şeydir. Təhsilin əsas məqsədi, diqqətlə dinleyin əziz müəllimlər. Təhsilin Doğru. 3 əsas məqsədi var. Yəni müsahibə sualda çox təəssüflər olsun ki, bunu ürəyim istəyən cavabı vermədiniz. Təhsilin 3 əsas məqsədi var. Şəxsiyyət yetişdirmək, mütəxəssis kadr hazırlamaq, səmərəli əmək fəaliyyətinə hazırlamaq. Necə şəxsiyyət yetişdirmək? Öz hüquqlarını bilən, insan hüquq və azadlıqlarına hörmət edən vətənpərvər bir şəxsiyyət yetişdirmək. Şəxsiyyət yetişdirdik, hazırdır. İndi bunu biz nə etməliyik? Vətənə layiqli övlad olmaq üçün, bundan faydalanmaq üçün nə etməliyik? Müasir təfəkkürlü, rəqabət qabiliyyətli bir mütəxəssis kadr hazırlamaq. Sizin kimi gözəl savadlı müəllimlər, hüquqşünas, həkim və s. digər peşəyə bir səmərəli kadr mütəxəssis hazırlamaq. Şəxsiyyətdir və kadrdır. Bunun əməyindən necə faydalana bilərik? Bunu həmin o şəxsiyyəti yetişdirdiyimiz kadrı səmərəli əmək fəaliyyətinə, hansı ki bu ictimaiyyətə, bütün cəmiyyətə faydalı bir əməklə məşğul olmaq üçün işlə təmin eləmək. Mən indi bunun PDF-ini atacağam sizə. Bu təhsil haqqında qanunda öz əksini tapıbdır. Yəni sizin cavabınız ümumi şablon özünüzdən dediyiniz cavablardır. Amma sualın konkret təhsil haqqında qanunda bu öz əksini tapıbdır. Mən sizə sadələşdirilmiş PDF-ini göndərəcəm indi qrupa. Deməli, təhsilin əsas Bir saniyə vaxtınızı alacağım. Mən bu PDF-ləri tapa bilmirəm, oxuya bilmirəm. Müəllimlər, çox yazırsınız. Mən unuduram hər dəfə. İndi Sevda müəllimə siz də xahiş edirəm. Bu köhnə atdığımız PDF-ləri təkrar qrupa yeni qoşulan müəllimlər görə bilmir. Onları yeniləyib zəhmət olmasa bir dəfə də atarsınız. Bir də mən bu gün dərsdən sonra sizə yeni PDF-lər göndərəcəm. İnanın dərsdən çıxıb bura gəlmişəm. Sizin dərsdən çıxıb növbəti dərsə gələcəm. Yorğun oluram, sonra unuduram. WhatsApp-a da girəndə yüzlərlə mesaj olur. Bir-bir cavablandırıram, yəni gün bitir. Unuduram, amma atacaq. Siz də ən dəyərlisini tapıb oxuyursunuz. Özür istəyirəm, vaxtınızı alacağım. Bircə dəqiqə müəllim. Buyur. 10 dəqiqə geç qoşulmuşdum. Mən oradakı o müəllimin çıxışını oxudum. Həqiqətən utandım. Bir şey müəllim kimi utandım ki, bizə zəhmət çəkən insana belə dəyər veririksə, biz görəsən öz şagirdlərimizə hansı dəyər veririk? Onlarda nəyi formalaşdırırıq? Bir də mən o müəllimə demək istəyirəm ki, müəllimə, müəllim bizi psixoloji hazırlığa hazırlayır. Ki orada da belə aqressiv olub bu müəllimə verdiyiniz cavabı versəniz, elə bununla da siz xudahafizləşərsiniz elə o imtihanla. Elədir. Mən də onu dərsdə də baxdım. Çox sağ ol Maya müəllimə. Siz də dəstəyinizsiniz. Sizdən əvvəl də müəllimlərimiz çox sağ olsunlar, dəstək verdilər. Çox dərsimizdən yayınmaq istəmirəm. Sağ olun hər birinizə. Minnətdaram ki, dəyərləndirirsiniz. Elə sizin kimi müəllimlərdən də biz həvəslənirik. Deməli, Mədəni müəllimlər, davranış öyrənirik də müəllim. Mədəni bu davranış müəllimin mən təxmini prinsipidir. Videodan sonra baxdım. O aqressiv cavab verirdi elə sualı. Mən suala düzgün cavab vermədi. Mən indi bax, heç kim mənim sualıma düzgün cavab vermədi. Mən də deyirəm cavab vermədiniz, amma düzgün
Bundan incimək, küsmək lazım deyil. Bundan nəticə çıxardıb, Yox, qeydlər mən aparıb orada öyrənmək düzgün lazım. cavab vermədim və orada məni dayandırdılar, növbəti müəllimlər verdiler. Yani mən orada özümü səhvimi bildim ki, o sualın cavabını bilmirəm. Burada pis iş nə Bəli. var ki? Müəllimlər, sualımın cavabı belədir. Təhsil haqqı, təhsilin əsas məqsədi nədir? Üç əsas məqsədi var. Bax bu qaydada indi PDF-də görəcəksiniz. Şəxsiyyət yetişdirmək, Təfəssür. mütəxəssis kadr hazırlamaq, səmərəli əmək fəaliyyətini hazırlamaq. Bu üçünü deyəndən sonra cavab özü avtomatik su kimi axır gəlir. Necə şəxsiyyət? Öz məsuliyyətini dərk eləyən, insan hüquq və azadlıqlarına hörmət eləyən, vətənpərvər vətəndaş və şəxsiyyət yetişdirmək. Mütəxəssis kadr necə mütəxəssis? Müasir təfəkkürlü, rəqabət qabiliyyətli bir mütəxəssis kadr hazırlamaq və əmək fəaliyyətinə, necə əmək fəaliyyətinə? İctimai həyatda səmərəli şəkildə əmək fəaliyyətindən məşğul olamaq, cəmiyyət üçün faydalı ola biləcək bir əmək fəaliyyətindən təmin eləmək. Bu təhsil haqqında qanunda öz əksini tapıbdır. Ümid eləyirdim ki, yəni hazırlıqlı, indi mənlə də olmasa başqa təlimçilərlə hazırlaşan müəllimlər var idi ki, onlar bunu bilməli idi ki, bunu kurikulumun özəyidir da, bu təhsilin əsas məqsədi nədir? Yaxşı, davam edirik. Kimdən soruşacağız? Əsirdə müəllimə sualınız varsa buyurun siz. Sualım Fariz müəllim olacaq. Fariz müəllim. Müəllim, motivasiya uğur kazanmasına necə təsir edir? Motivasiya uğur kazanmaya necə təsir edir? Motivasiya maraq yaradır birincidə. Maraq yaradır. Hər hansı maraq olandan sonra hər hansı işə maraq olan. Mən öz cümlələrimlə deyəcəm. Yəqin ki, konkret cavab istəyirsiniz. Mən öz cümlələrimlə deyəcəm. Motivasiya maraq yaradır. Hər hansı işə maraq olanda adam onu axtarır. O işin üzərində axtarış yaparsan ki, bu işi öyrənim. Aha, bu sizin cavabınız. Yəni adi bir sualdır, asan bir sualdır. Mən belə düşünürəm. Zeynalova İlham müəllimə. Motivasiya Zeynalova. uğur qazanmanıza necə təsir edir? İlham müəllimə. Motivasiyanı əgər müəllim düzgün qurubsa, necə deyək ki, dərsin əsas mövzu motivasiyanın düzgün qurulmasıdır. Yəni şagirdlərin hamısını dərsə cəlb eləyir müəllim və nəticə gözəl olur deməkdir. Sevda Buyurun, müəllimə, biraz mən başqa kameradan sualdır. görürəm. Mən bu cavab verən müəllimlərdən təkrar soruşmayaq, digər müəllimləri də cəlb eləyək. Olur Siz orada görə müəllim. bilmirsiniz. Mən buradan adlarını deyim, Sevda müəllimənin Ama sualını cavab verəcək. müəllim fikirləşin ki cevap verəndə iki başlı sualdır. Yani bir başlı sual değil. Məsələn, Aliyə müəllimə var burada. Aliyə müəllimə, siz cavab verin müəllimimizin sualına. Müəllim motivasiya şagirdi qarmağa keçirməkdir bir növ. Yəni dərsi maraqlı keçmək üçün, şagirdin diqqətini cəlb etmək üçün motivasiya sualı qoyulur. Bizim məqsədə çatmaq üçün yəni motivasiya sualı olmalıdır. Bütün şagirdlərdə maraq oyadır da motivasiya sualı. Siz alacaqsınız Aliyə dərsə yönə bir cavab verirsiniz. müəllimə, cavabınıza bir sözüm yoxdur ama qarmağa keçirmək ifadəsi müsahibədə işlədiləcək cümlə deyil. Ona zəhmət olmasa diqqət yetirin. Hə. Oldu müəllim. Buyur, qoy mən sonra qaranlıq dünyaya girim Sevda müəllimə. Bu gizlənən Gelin müəllimlərdir. müəllim, gelin. Eyni Məsələn, cavabları Hacıyeva verin. Məlahət var. Hacıyeva Məlahət. Buyur, Məlahət müəllimə. Hacıyeva Məlahət. Yaxşı, Tahirli Yasəmən. Kiminsə mikrofonu açıqdır. Xahiş edirəm bağlasın. Tahirli Yasəmən. Dünyamaliyeva. Müəllimlər, dərsə qoşulmuşsunuzsa cavab verin. Və sonra deyirsiniz ki, rəylərdə yazırsınız ki, mənə cavab vermədiniz, söz vermədiniz, eyni adamlardan soruşurum. Eyni adamlardan ona görə soruşuruq ki, kamerasını açır, aktiv iştirak eləyirlər. Mən burada vaxtımız gedir. Bir-bir ad sayıram. Ay filan kəs. Ya Müsaadə sizə müəllimə. müəllim, mənə elə bir mətin yazdılar ki, sizə atanda siz də əsəbləşir, çox şey atmıram da. Kim mənə niyə soruşmursunuz? Əlimi qaldırıram, yazıram. Kimsə Müsaadə orada demiş. Pervanə müəllimə. Bak, Pervanə müəllimə var. Bak, gör neçə adamın adını sayıram. Bu dərsdə Müəllim. iştirak etməyəcəksinizsə, sual cavaba qoşulmursunuzsa, siz 100 nəfər qəbul edir də, xahiş edirəm, qoy qoşulanlar, müzakirə edənlər qoşulsun da. Çünki burada yer tuturuq biz. Müəllimlərimiz qoy ödənişsiz Tamam, dərsdə bəxtiyar imkanı müəllim, olmayan sağ olun. müəllimlər var. İncimini buyur adımdan. Yəni qoşulmuşuqsa aktiv iştirak edəyəm. Buyurun müəllimə.
Salam, hər Salam, vaxtınız xeyir. müəllim, hər vaxtınız xeyir. Mənim də adım Pərvanədir. Mən Olsun, yəqin təsadüf. Pervanə müəllim, siz Pervanə cavab verin. Mən müəllim. Müəllim, mən deyirəm, Bəli, yoxsa mən Fuad özüm. Məmmədov yazılıbdır. Buyur, siz cavab Bəli, verin. bəli, bəli. Bəli. Müəllim, məncə motivasiyanı elə qurmaq lazımdır ki, yəni həvəs, şagirddə həvəs oyatmaq lazımdır. Motivasiya bir növ elə motivate sözündən götürülmüşdür ingiliscə mənası. Yəni şagirddə həvəs oyatmaq, şagirdə elə həvəs oyatmaq lazımdır ki, dərsin digər mərhələlərində şagirdlər onu can ataraq, sevərək öyrənsinlər. Mən onu elə dərk eləyirəm ki, yəni ki, dərsin gedişatını, başlığını elə bir mövzuda təşkil eləmək lazımdır ki, bütün uşaqların ona marağı oyansın. Motivasiya maraq oyatmaq deməkdir. Mən onu elə dərk edirəm, Bəxtiyar müəllim. Siz dərk edirsiniz. Cavabınız pis cavab deyil, amma sonda Sevda müəllimə ətraflı izahını verəcək. Hə, sağ olun, Bu müəllim. da Məlahət müəllim. buyur, buyur müəllim. Buyur, Hə. Hacıyeva Məlahət, buyurun. Mənə də elə gəlir ki, əgər müəllim motivasiyanı düzgün qurmuş olursa, dərsin 50%-ni yerinə yetirmiş olur. Motivasiya düzgün qurularsa, bu dərsə müsbət təsir edəcəkdir. Bu Bəxtiyar qədərdir. müəllim, hamı eyni cavablar verir. Var Sadəcə, müəllimə, mən də elə fikrimi çox bildirsəm. dərsdən ibarətdir. Bəs müəllimin uğur qazanması üçün motivasiya necə təsir edir? Və dəfələrlə dedim ki, iki başlı sualdır. Yalnız sinifin idarə olunmasına aid deyil. Bəs müəllim motivasiyanı uğur qazanması üçün necə təsir edə bilər? Motivasiya sizcə ancaq elə məktəb, bəlkə sizin motivasiyanı soruşmaq istəyir psixoloq. Bəlkə sizin həvəsinizi, sizin uğurlarınızı soruşmaq istəyir. Ancaq məktəblə, siniflə niyə əlaqələndirirsiniz, əhatələndirirsiniz? Mən cavab verə bilərəm mən də. Lalə Mən düşünürəm ki, mən ilk öncə salamlayıram hər ikinizi və sizə çox minnətdarlığımı və çok təşəkkürümü sağ ol. bildirirəm. Nə yaxşı ki, varsınız. Sağ ol. Bizlərə kömək olursunuz. Deməli, düşünürəm ki, bir müəllimin motivasiyası ondan ibarət ola bilər ki, şagirdlərinin uğurları, şagirdlərinin uğurlu nəticələri, şagirdlərin nə qədər irəli getmələri bir müəllim üçün ən böyük motivasiya budur. Yəni, mən düşünürəm ki, müəllimin motivasiya qaynağı həm şagirdləridir. Daha Vəfa sonra müəllimi gətirirdim. var. Vəfa müəllimə də cavab versin, sonra Sevda müəllimə izah edəcək. Bəli, Müəllim salamlayın. gətirirdi, müəllim adını gətirirdi, yarım sıx qoydu. Onun adı da var. Cavabını düz gedirdi. Eybi yoxdur müəllimə, qoyun cavab versinlər. Hə, Eybi yoxdur. davam eləmək istəyirsinizsə buyur müəllim. Elə bildim bitirdi sözünüzü. Üzr istəyirəm. Yo, ona deməkdim müəllim. Təşəkkür edirəm sizə. Yox, elə bundan ibarətdir fikrim. Yəni bundan ibarətdir ki, bir müəllimin ən böyük motivasiya qaynağı onun şagirdlərinin uğurlarıdır. Şagirdlərlə işləməyidir, şagirdlərə olan sevgisidir, işinə olan sevgisidir, peşəsinə olan sevgisidir. Yəni mənim bir müəllim kimi ən böyük motivasiyam şagirdlərim də onların uğurlarıdır. Bu Buyur doğru Vəfa cavabdır. müəllim. Doğru cavab. Ben Bu de Vəfa deyim. müəllimə də görə əlavəsi varsa. Buyurun, Salam əlavəsi. müəllim, hər birinizi salamlayıram. Mən ilk dəfədir qoşuluram. Çox sağ olun, təşəkkür edirəm hər birinizə. Motivasiya, şagird üçün də motivasiya var, müəllim üçün də motivasiya var. Şagirdə motivasiya müəllim yaradır. Müəllimə motivasiyanı şagirdlər verir. Yəni bugün mən motivasiya qurub dərsini keçib, dərsin sonunda o uşaqlara verdiyim motivasiya o bütün dərsə cəlb eləyib, onlardan istədiyim nəticəni götürmüşəmsə, demək o zaman mən motivasiya alıram, onların uğurları mənə motivasiya verir. Növbəti dərsdə daha gözəl motivasiyalı olub, daha gözəl onları irəliləyə aparmağa çalışıram. Bir də təhsilin sonunda, 11-ci sinifin sonunda o uşaqlar ki, ali məktəbə qəbul olurlar, ali məktəbin birinci yarım ilini verib yanvar ayında yenidən məktəbə qayıdırlar. Bax, o ən gözəl motivasiyam olur Çox sağ ol müəllimə. Sevda müəllimə buyur mənim. cavab Bəli, verin. müəllim, Bunu da qeyd bəli. edin ki, Sevda Ben müəllim de deyim. rəylərdə də gözəl müsbət cavablar yazırlar. Buyur Sevda müəllimə cavab versin. Buyur Ben de Sevda müəllimə izah fikrimi verin. Hə. Ben de Siz deyim. Olur, ben de İlqar müəllimə fikrimi deyim. sizə mən sualım olacaqdı. Siz bayaq cavab vermişsiniz. İlqar müəllim buyur sizin cavabınız varsa deyin. Ben de müəllimlerin fikrine razıyam ama burada bir tane de əlavə nüans var ki, burada eğer motivasiya düzgün qurulur, düz deyim, motivasiya maraq, həvəs o deməkdir. Burada müəllim şagird münasibətini möhkəmləndirmək deməkdir. Şagirdin müəllimə inamı artırsa, eğer nəticə düzgün alınacaqsa, müəllimin şagirdə, şagirdin də müəllimə. Bunlar da möhkəmlənəcək münasibətdir. Olar mən de deyim. Buyur.
Bir də müəllim ən gözəl hədiyyəsi şagirdlərindən nailiyyətidir. Bir də müəllimlərin öz əməyinin qarşılığında dövlət tərəfindən, məktəb tərəfindən, müdiriyyət tərəfindən əgər onun əməyi qiymətləndirilirsə, o da müəllim üçün böyük bir motivasiya olur. O əməyinin qarşılığını görür. Düzdür, müəllim öz işini heç bir dəyər necə deyim, mükafat gözləmədən öz əməyini, öz peşəsini layiqincə yerinə yetirməlidir. Amma əməyinin qarşısında da bir nəsə mükafat görəndə də o da müəllim üçün böyük motivasiya olur. Sinifdə də ki, müəllimlə şagird, müəllim əgər dərsi keçirsə, uşaqlara motivasiya oyadırsa, o dərsin 50%-idir. Müəllim verdiyi sual onun beynini hərəkətə gətirməlidir. O düşündürücü olmalıdır. O qapalı sual yox, açıq tipli suallardan istifadə eləməlidir. Məncə dərsin yarısıdır motivasiyanın düzgün qurulması. Əgər motivasiya düzgün qurularsa, dərs də uğurla nəticələnir. Bəli, müəllimlər. Müəllimlərin uğur qazanmasının ən böyük motivasiyası şagirdlərin uğurlarıdır ki, müəllim həvəslənir, müəllim uğura gedir, fikirləşir ki, mən sabah dərsimi necə quraram. Şagird də bundan motivasiya alır, müəlliminə inanır, güvənir və uğura doğru addım atır. Bəli, müəllimin ən böyük motivasiyası şagirdləridir. Şagirdlərin də ən böyük motivasiyası müəllimdir. Ona görə də bu suallar iki başda da ancaq belə bir suallar veriləndə təksin dərsin mərhələsi ilə əlaqələndirir. Motivasiya təhriş deməkdir. Motiv, yəni ki, məni nəsə təhrik edir. Ya əşyamı təhrik edir, ya insanımı təhrik edir, ya sözümü təhrik edir. Motivasiya mərhələsində müəllim nəyəsi necə qururdu? Hər hansı bir illüstrasiya göstərirdi və şagirdi təhrik edirdi. Müəllimin şagirdə uğurlar əldə edibsə, müəllim motivasiyalanır və başqa işlər görür ki, şagirdlər uğura doğru getsin. Yəni bu cavabı verəndə şaxələndirib cavab verin. Bir dənə 7 mərhələ ilə əlaqələndirməyin. Çox sağ ol Sevda müəllimə. Növbəti bir dənə də əlavə edirəm. Buyur. Bir dənə də mən onu demək istəyirəm ki, insanların hansısa bir hədəfə çatması üçün biz məsəl üçün mən müəllim olaraq daha yaxşı nailiyyətlər əldə eləmək üçün başqa bir uğur qazanmış hansısa bir müəllimin nailiyyətlərini eşitdikcə o da insanlara motivasiya olur. Yəni məni də elə bir oyatmaq mənasında, motivasiya nədir? Oyatmaq, sövq eləmək mənasına gəlir də. İstər-istəməz insanlarda motivə oluruq. Biz də uğur qazanmaq üçün çalışırıq. Yəni insanların müəllimə çalışın. Bax biz Bəxtiyar müəllim, Sevda müəllimə kimi yox. Elə düşünün ki, müsahibədəsiniz həqiqətən. Cavablarınız səlis, qısa, lakonik, cavaba yönəlik, daha doğrusu suala yönəlik cavablar olsun. Həmişə də çalışın kamerada cavab verərkən qamətiniz düzəldin. Yəni siz burada məşq eləyin ki, hazırlıqlı olasın. Bu məşq prosesidir. Biz burada elə belə nəyisə öyrənmək kimi yox. Eyni zamanda biz dərs özümüzü tam müsahibədə hiss eləməyinizi hiss eləyirəm ki, müsahibədə mənə bu sual veriblər, belə cavab verməyin. Yəni tam qamətimizi düzəldin, səlis nitqlə, qısa, lakonik suala yönəlik cavab verin. Bax, inci minir adımdan mən baxıram, mən 4 dərs, mən 2-si, bundan sonra da 2 dərs, mən ancaq belə dururam. İnanın, mən də yoruluram, mən də insanam, belə eləmirəm. Yəni bu ilk növbədə sizə qarşı hörmətsizlik kimi düşünürəm bunu. Siz də çalışın ki, özünüzü, yəni müsahibədə olacaqsınız. Özünüzü, qamətinizi düz tutun. Sualım, deməli, Mətanət İmanovaya. Mətanət müəllimə, təhsil alma formalarımız hansılardır? Bəli, müəllim. Bəli, təhsil alma formaları əyani, qiyabi, distant, evdə təhsil, stasionar təhsil olmaqla birlikə yerə ayrılır. Əsas biri qaldı, hansı ki, ötən müsahibə sualında da ona yönəli sual verdim, heç kim cavab verə bilmədi. Psixoloji bir sual idi. Sinifdə xüsusi istedadı ilə fərqlənən şagirdimiz var idi. Müəllim, cavab verə bilərəm. Məsafədən müəllim. Diferensial. Bir də fərdi təhsil, bəli. Müəllim, bu məktəbdə müəllim edirik. Sakit uşaqlar, sakit. Onu eləməyəndə biz yetkin insanlara qoy müəllimin fikrini tamamlasın. Siz yerdən mən deyim deyəndə mən burada çaşıram. Qaldı ki, o yazıq müəllim. Qoy fikrini tamamlasın, mən ən azı bir 4-5 nəfər müəllimə yönəldəcəm sualları. Xahiş edirəm, bir gündə diqqətlə yanaşalım. Deməli, hamısını saydınız, əsas biri qaldı. İndi sualıma cavab versin Fidan Abbasov, bizim aktiv bir müəllimimiz. Səhv eləmirəmsə, özdə ataları
belə deyək, ikinci plan atan bir təlim siz idiniz də, səhv eləmirəmsə. Müəllim elə tanımayın mən onlar. Salam müəllim. Salam, hər vaxtınız xeyir. Zarafat eləyirəm təbii ki, keyfiniz açılsın. Buyur, təhsil alma formalarımız hansıdır? Əyani, qiyabi, distant, stasionar təhsil, fərdi təhsil, sərbəst təhsil. Əhsən. Deməli, əziz müəllimlər, təhsil alma formalarımız əyani, qiyabi, distant, yəni məsafədən sərbəst, evdə təhsil, fərdi təhsil və stasionar təhsil. Bunları biz əzbər bilmədiyimiz üçün, bax, ötən dəfə müsahibə sualı verdim, istedadı ilə fərqlənən şagird, hansı ki, onun cavabı fərdi təhsilə cəlb eləməkdir. Biz kurikulumdan fərdi təhsil almanın nə olduğunu bilsəydik, o da o suala cavab verərdik ki, xüsusi istedadı ilə deyirsə, nədir? İndi mən bu sadalanan fərdi təhsil alma formalarının bir-bir təriflərini soruşacağım. Şəhla Hüseynova, buyur, siz cavab verin. Məsələn, əyanı və qiyabı təhsil alma formasının izahını verin. Əyani təhsil odur ki, əyani təhsil alma forması odur ki, müəllim, davamlı olaraq gedilir, davamlı getməklə alınan təhsil formasıdır. Qiyabi təhsil forması isə ildə iki dəfə alınan təhsil formasıdır. Baxın, sualın cavabı davamlı olaraq deyirsiniz əslində. Deyirik ki, dərslərə müntəzəm surətdə davam etmə yolu ilə təhsil alma formasını əyani təhsil edir. Bax, bunun qısa lakonik sadə tərifi budur. Yenə deyirəm, müsahibədə sizin siz fikrinizi çalışın elmi cümlələrlə, yəni səris cümlələrlə ifadə edin. Əyani nədir? Dərslərə müntəzəm surətdə davam etmə yolu ilə təhsil alma formasını əyani deyirik. Qiyabi isə dərslərə müntəzəm getmədən təhsil alma forması deyilir. Yaxşı, qiyabi təhsil bilirsiniz də, əyanidən də bir il artıqdır. Distant təhsilin tərifini mənə ülkər müəllimə desin. Tam təhsil, deməli, məsafədən olan təhsildir. Yəni, onlayn təhsildə, elektron vasitələrlə. Məsələn, pandemiya dövründə keçdiyimiz təhsil. Cavabı deyirsiniz, bilirsiniz necə? Cavabınız düzdür. Amma biz siz nətər? Elə bil, mətbəxtdə bir rəfiqənizlə çay içirsiniz, o soruşur, ona izah edirsiniz. Yəni, müsahibədə veriləcək cümlələrlə cavab verməyinizi istəyirəm. Bu mən sizin ilk dəfədə qoşulmuşam sanınıza. Heç vaxtda müsahibədə olmamışam. Üzürü sayın, həyəcanlıyım. Eyvi yox, həyəcanlısınız. Hər şeyin bir ilki var da, hər şeyin bir ilki var. Onu öyrənmək lazımdır. Buyur, 1970. Düzəltmədi də müəllim adını. Elə 1970 olaraq da tanıyırıq. Distant təhsil deyirik, hansı ki məsafədən. Bunun tərifini Səbinə müəllimə desin. Yaxşı, bu. Buyur Səbinə. Bəli, müəllim. Distant təhsil uzaqdan, yəni məsafədən olan təhsildir. Biz bunu iki formada var, sinxron və asinxron formada. Yaxşı, kim cavab verir? Kəmalə Bağırova var. Siz də deyin, mən özüm tərifini deyəcəm. Distant təhsil məsafədən elektron vasitələrlə uzaqdan məsafədən təhsil almaqdır. Asinxron olur, asinxron təhsil olur. Sualın cavabı distant təhsilin təhsil alma formasının tərifini deyirəm. Təhsil alanla təhsil verənin eyni məkanda olma zərurətini aradan qaldıran və xüsusi texniki vasitələrlə tətbiq olunan təhsil alma formasıdır. Bir daha təkrar edirəm. Təhsil alanla təhsil verənin eyni məkanda olma zərurətini aradan qaldıran və xüsusi texniki vasitələrlə həyata keçirilən təhsil alma formasıdır. Budur bunun tərifi. Qanunu. Baxın, siz öz evinizdə əyləşmişsiniz, mən öz evimdəyəm, amma bir aradayım. Yəni, sizin bizim bir məkanda olma zərurətimiz yoxdur. Hərə öz evindədir və ancaq biz bir arada təhsil ala bilirik, təhsil verə bilirik. Sərbəst təhsil nədir? Baxın, sərbəst təhsili mənə Kamal Soy yazılıbdır. Buyur, cavab versin. Sevdə müəllimə, bu təhsil alma formalarını soruşun, sonra siz növbəti psixoloji sualı verin. Mən bugün kurikulum yönümlü sual verəcəm. Sevdə müəllimə psixoloji yönümlü. Kamal Soy yazılıb, əl qaldırırsınız. Zəhmət olmasa cavab verin. Maya müəllimə, siz zəhmət olmasa deyin. Sərbəst təhsilin tərifi. Mikrofonu açın müəllimə, bağlıdır mikrofonunuz. Bəli,
Əzbərləmə qabiliyyətim zəifdir. Özüm başa düşdüyü kimi bilirəm. Amma... Deyin, siz öz başa düşdüyünüz kimi deyin, güzəliş edəyərik. Sərbəst təhsil, müəllim, iki növdə aparılır. Biri ümumi təhsildən kənarda qalmış şagirdlərin təhsilə cəlb olunmasıdır. Biri isə hər hansı bir ümumi təhsili vaxtından əvvəl bitirmə təhsilidir. Məsələn, bizim elə şagirdlərimiz olur ki, qeyri-adi istedada malik olur. Bu fərdi təhsildəkinə oxşar. O şagird məsələn 3-cü sinifdən 5-ci sinifə keçirilir. Sərbəst təhsil. Kimsə mikrofonu açıqdır. Xahiş edirəm. Külək səsi gəlir. Bağlasın bu müəlliməmizi rahat işləyək. Bəli, buyur müəllimə. Sərbəst təhsilin iki forması olur. Biri təhsildən kənarda qalan şagirdləri təhsilə cəlb etmək, yəni onunla fərdi məşğul olmaq, o səbəbdən olur da, yəni şagird xəstə ola bilər, uzaq məsafədə ola bilər, təhsilə qoşula bilməz, o, bu uşağın təhsilinin davam etdirilməsidir. Biri isə xüsusi istedada malik olan şagirdlər var ki, onları səhv dedim mən. Xüsusi istedada təhsil olmaq. Ebi yox, canı sağ olsun. İndi Nəzirə müəlliməmiz var. Bizim cavan gənc kadrımızda qəşən yaddaşı var, öyrənib əzbərli. Bizə gözəl cavab tərifini deyəcək, biz hamımız öyrənəcəyik. Bəli, müəllim. Sərbəst təhsil, digər adı da eksternal təhsildir. Deməli, əvvəla belə müəyyən müddət təhsildən kənarda qalmış şagirdlər bu təhsili alırlar. Bir də ki, səviyyəni tez bitirən şagirdlər, hansı ki, bu şagirdlər məsələn 4-cü, 9-cu sinifləri oxumaya bilərlər. Bəli, əhsən. Müəllimlər, sərbəst, yəni digər adı ilə eksternal təhsil nədir? Müxtəlif səbəblər. Mən də fikrim o idi, tamamlaya bilmədim. Aha. Belə, mən sizə indi əsas tərifini deyirəm. Yəni, çalışın müsahibədə öz sözlərimizdən çox, yəni onun yazılı tərifini bizə soruşacaqlar ki, nədir? İxtisarən, yəni sərbəst təhsil müxtəlif səbəblərdən, ümumi orta və tam orta təhsil səviyyəsini başa vura bilməmiş şəxslər müstəqil hazırlaşaraq həmin səviyyənin buraxılış imtihanını verib, müvafiq dövlət sənədini əldə almaq məqsədi ilə tətbiq olunur. Və bayaq dediyiniz kimi səviyyədən səviyyəyə keçərkən, məsələn, 4-cü, 3-cü sinifdən 5-ci sinifə keçəndə tətbiq olunub. Əziz müəllimlər, baxın, burada əsas diqqət yetirilir nəyə? Sərbəst təhsildə müxtəlif səbəblərdən deyək ki, şagird 9-cu sinifi bitirə bilməyib, yəni dövlət sənədi dediyimiz attestatı ala bilməyib. Və yaxud da 11-i. Bu hansı səbəb ola bilər? Səhhətinlə bağlı ola bilər, xaricə köçmüş ola bilər və s. səbəblər. Adam nəyinir? Gəlir, bu da 25 yaşa qədər da olur, hə? Maksimum 25 yaşdır. Gəlir, tutaq ki, 20 yaşında ayılır ki, mən oxumaq istəyirəm. Nəyinir? Amma attestat almayıb, baxır. Gəlir məktəbdə, müvafiq qaydada sərbəst, yəni eksternal təhsil dediyimiz təhsil alma formasından istifadə eləyərək müstəqil hazırlaşır. Gedib qıraqda təlimçi tutur, kursa gedir, özü bilər. Hazırlaşır, gəlir məktəbə, müvafiq qaydada imtihan verir. 9-cu sinifin və 11-ci sinifin sonunda verilən attestatı əldə eləyir və təhsilini davam elətdirmək istəyirsə, həmin attestatın əsasında ali təhsilə müraciət edir. Yəni, bax, sərbəst təhsilin özəlliyi budur. Soruşsa da, bax, mən dediyim qaydada, mən indi PDF-ini atacam sizə. Orada qısa lakonik tərifi yazılıbdır. Evdə təhsili mənə desin, bu qaranlıq dünyaya gedim, çağırıram, cavab vermirlər, deyəm, vaxtımız gedir, ona görə fizika yazılıb adına, fizika. Məhsəti müəllimə. Fatimə müəllimə. Salam, Bəxtiyar müəllim. Hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Evdə təhsil dedikdə, hər hansı bir şagird müəyyən fiziki cəhətdən qüsurludursa, bu şagirdləri evdə təhsil yolu ilə təhsil alma formasıdır. Yaxşıdır, yenə tam tərifi deyil. Belə deyək, sağlamlıq vəziyyətinə görə təhsil müəssisəsində təhsil almaq imkanı olmayan şəxslərin ümumi təhsil müəssisəsində, yəni pedaqoji işçilər vasitəsilə ümumi təhsil və yaxud da xüsusi təhsil proqramı əsasında evdə təhsilin mənimsənilməsidir.
Fərdi təhsil, hansı ki bizim o biri sualın cavabıdır. Fatimə müəllimə, fərdi təhsil alma nədir? Fəridə. Yaxşı, Xədicə. Xədicə müəllimə, siz deyin zəhmət olmasa. Mənim fərdi təhsilim məncə sağlamlıq məhdudiyyəti olan şəxslər üçün, şagirdlər üçün evdə təhsildir. Fərdi təhsil ya da xüsusi istedadlı olan şagirdlər üçün. Qatdıq, qarışdırdıq, qarışdırdıq müəllimə. Mina Həsənova. Mina Həsənova. Xəyalə Qədirova. Tanış gəlir ad familiyası. Salam müəllim, necəsiz? Salam, çox sağ ol. Yaxşı olun təki. Müəllim, fərdi təhsil biz kurikulumda keçmişik də, ondan yadımda qalandan deyəcəm inşallah. Fərdi təhsil müxtəlif səbəblərdən uzun müddətli təhsildən kənarda qalmış şəxslər üçündür. Həmçinin orada da müəyyən sahə üzrə xüsusi istedadı olan şagirdlərə də verilən təhsil nəzərdə tutulur. Bəli, yəni, uzun müddət kənarda qalmış. Hansı ki, biz bunu ötən müsahibə sualımızda da istifadə eləmişik. Tərifi belədir. Uzun müddət müxtəlif səbəblərdən təhsildə kənarda qalmış şəxslərin, eləcə də xüsusi istedadı ilə fərqlənən şagirdlərin təhsil alma formasıdır. Burada uzun müddət təhsildən kənarda qalıb deyəndə nə başa düşürük müəllimlər? Məsələn, bəzən görürsünüz ki, valideynlər var ki, uşağın 7-8 yaşı var, hətta 9 yaşı var, amma məktəbə qoymurlar. Belə şagirdlər təhsilə cəlb olunmaq üçün fərdi təhsil, yəni təhsil alma formasına cəlb olunur. Eyni zamanda xüsusi istedadı ilə fərqlənir. Deyək ki, riyaziyyatdan, fizikadan, kimyadan ixtisas üzrə fərqlənir. Həmin şagirdi biz fərdi təhsil alma formasına cəlb edirik ki, eyni zamanda dərs prosesində də differensial yanaşma eləyərək şagirdlə onun səviyyəsinə uyğun olaraq Bloom taksonomiyasının yuxarı və ya aşağı təfəkkür formasını nəzərə alaraq tapşırıqlar hazırlayırıq. Son stasionarı da soruşum, Sevda müəlliməyə söz verək. Sevda müəllimə, Asil müəllimə, buyur Asil müəllimə, nəsə sözünüz varsa deyin. Mənim sualım var idi. Elə mən ibtidai sinif müəllimiyəm. Mənim sinifimdə 2 il sinifdə qalmış və məktəbdən azad olunmuş şagird var idi. Hansı ki, onun 14 yaşı var idi. Mən də 4-cü sinifdə dərs getirdim. Onun uşaqlarında 10 yaşı vardı. Heç cürə bunların yaşları uyğun gəlmirdi də. Həmin şagirdə fərdi təhsil keçmək olar, yəni? Yoxsa... Bəli, əlbəttə qurmaq... ki, həmin şagird elə fərdi təhsilə cəlb olmalıdır. Sadəcə mənə maraqlı bir hissəsi var. Sinifdə qaldı, necə qalıb o sinifdə? O, uzun müddətli rayonda yaşayırdı və köçmüşdülər şəhərə. Uzun müddətli dərsə getmədiyi üçün onu bir il sinifdə saxlamışdılar. Sonra ikinci dəfə də getmədiyi üçün sinifdə saxlamışdılar və artıq 2 dəfədən artıq olduğu üçün məktəbdən xaric eləmişdilər. Aydındır. Yaxşı, mən indi bir sualdan, maraqlı bir epizod situasiyadan bir sual meydana gəldi. Qoy bunu sual verəcəm kimə? Zeynalova İlhaməyə. İlhamə müəllimə, bax, müəlliməmiz qeyd edir ki, uzun müddət şagird təhsildən kənarda qalıb. Belə olan halda müəllimin atacağı addım sizə nə olmalı idi? Uzun müddət təhsildən kənarda qalan uşaqlar mənim də fəaliyyət dövrümdə olubdur. Rast gəlibdir. Elə olur ki, uşağın özündən asılı olmayaraq olur. Ailə işlə əlaqədar köçür, məsəl üçün, rayona, xaricə. Belə də uşaqdan asılı deyil. Belə də olur. Bəzən ailələr də uşağa məhdudiyyət qoyur, məktəbə gəlməyinə qadağa qoyur. Belə şeylər də var gündəlik həyatımızda. Bir də var ki, uşaq xəstəliyi ilə əlaqədar müalicə alınır. Məsəl üçün, bizim məktəbdə bir uşaq var idi. O... Səhhətini qoyduq kənara. Səhhətini çıxmaq şərti ilə valideyn qoymur. Müəllimsiz, nə edirdiniz siz belə adını? Mən şəxsən elə uşaqlar olanda neçəsini eləmişəm elə. Getmişəm evlərinə, valideyni çağırmışam, söhbət aparmışam, məktəbə cəlb eləmək üçün hər vasitədən istifadə eləmişəm. Hətta qanunlu keçən prosedur bir hadisə. Nəyi xatırlatmışsınız? Qanunvericilikdə nəyi ona aşılamışsınız? Demişəm ki, Azərbaycan Respublikasının qanunu var. Uşaq 9-cu sinifə kimi məcburi şəkildə məktəbə gəlib oxumalıdır. Əgər siz uşağı məktəbə qoymasanız, özünüz məsuliyyətə cəlb olunasınız. Mən yazıb verəcəm polis şöbəsinə də. Cədə, nədir, JK nə deyirlər, yadına çıxdı. Ora verəcəm. Bax, eli ilə neçəsini eləmişik, amma bir halda olub ki, eşitmişik ki, qızı məktəbə qoymurlar. Sonra gördüm ki, onun təsadüfən anasının statuslarına baxdım. Gördüm, qıza nişan mərasim eləyiblər. Sonra çağırdıq, az yaşlı idi, çağırdıq valideyni də, nə qədər dedik, boynunu almadı, nə edir.
Mən dedim ki, onda onu deyir məktəbə gələ bilmir, yol uzaqdır. Dedim yol uzaqdır. Get apar başqa məktəbə, yaxın məktəbə apar. Sonra şuan sənədlərini götürdü, getdi. Baxın müəllimlər, bugünkü gün müsahibədə ən çox verilən sualların, Günay müəllimə indi söz verəcəm, müsahibədə sizin qarşılaşa biləcəyiniz ən real situasiyalardan biridir. Baxın, bir müəllimənin sualından növbəti cavabdan bir suallar çıxdı ortaya. Birinci növbədə belə olan halda şagirdi görürsünüz ki, artıq mütəmadi. Hətta mən əvvəlki dərslərimizdə də qeyd elədim, buna sual vermişdim. İki dəfədən artıq şagird dərsdən qalırsa, artıq bu həyəcan siqnalıdır. Bir müəllim olaraq biz bunu araşdırmalıyıq. Araşdırmanın səbəbi səhhətinlə əlaqədar olarsa, təbii ki, arayış təqdim eləməlidir valideyn və digər səbəblərdən kənarda təhsildən uzaqlaşdırılsa, təhsil haqqında qanunu və hansı ki, icbari konstitusiyada da biz öz əksini tapıb, icbari təhsili valideynə xatırlatmaqla yanaşı, görsək nəticə yoxdur, təqdimat əsasında indi bölgələrə uyğun olaraq təhsil idarəsinə, əlbəttə ki, hüquq mühafizə orqanlarına mütləq xəbərdarlıq edilməlidir. Və gəldi İlhamə müəllimə, sizin dediyiniz məqama az yaşlılarına nikaha cəlb olunması, bu çox ciddi bir qanun pozuntusudur. Bunu bildiyiniz halda dərhal valideynlə profilaktik söhbət apardıqdan sonra siz onu bilmirəm, etmişsiniz, etməmişsiniz, valideynin cavabından asılı olmayaraq, təbii ki, indi bu rayonda, kəndlərdə biraz mümkün olmur, hamı bir-birini tanıyır, amma mən sizə qanunu, proseduru öyrədirəm ki, burada siz də məsuliyyət daşıyırsınız. Aqlaşdırılaraq, müəssisə rəhbərinin də iştirakı ilə aqlaşdırılaraq, mütləq qaydada hüquq mühafizə orqanlarına cəlb olunmalıdır. Sabah erkən nikahla bağlı müəyyən olunsa, hüquq mühafizə orqanları bunu özü müəyyən eləsə, üzr istəyirəm, yəni bu sabah hamiləliyi ola bilər, digər hallar baş verə bilər ki, bu məcburi üzə çıxacaqdır ki, belə halda artıq bu xətanın bir ucu gələcək məktəbə. Ki, ay müəllim, bu şagirdsin dərsə gəlmir, bəs sən niyə maraqlanmamısan bu niyə gəlmir? Siz artıq vəzifə səlahiyyətlərinizi doğru düzgün yerinə yetirmədiyinizə görə siz də məsuliyyətə cəlb oluna bilərsiniz. Ona görə həmişə işinizi biz müəllimlərin etik davranış qaydalarında qanunçuluq prinsipi var. İç qanun prinsiplərdən biridir. Nə deyirik? Müəllim peşə fəaliyyətini qanunun tələblərinə uyğun qurmalıdır. Ona görə bax bu hüquqi prosedurları mütləq öyrənin və tətbiq eləyin. Ay bu tanışdır, bu qohumdur, rayon yeridir, mən necə ona şikayət yazım? Xeyr, sabah əmin olun ki, o erkən nikahdan yaranan fəsadlar bir ucu gələcək məktəbə və müəllimə. Ona görə siz özünüzü sığortalamaq üçün hüquqi prosedurları qaydaya uyğun olaraq tətbiq edin ki, sizə problem yaranmasın. Elə biz onu direktor müraciət elədik, polis şöbəsi özü tapıb gətirdi o valideyni. Kirayədə qalan idi, tapa bilmirdik. Sonrasında onlar həll edir. Yəni, hüquqi prosedurları mən sizə öyrədirəm ki, həmişə bunları tətbiq edin. Gəldik evdə təhsildən, sonuncu stasionar təhsili də izah verin, Sevda müəlliməyə söz verək. Stasionar təhsili, bayaq kim idi, tez belə belə əl qaldırır. Mən idim. Buyur, hə, Günay Rızayev. Yox, mən idim. Günay müəllimə cavab versin və siz də İlkanə müəllimə. Günay müəllimədən sonra İlkanə Həsənova cavab verir. Mikrofonu açın Günay müəllimə. Salam, hər vaxtınız xeyir müəllim. Hər vaxtınız xeyir. Və yaxşı deyəcəkdim mən, özümün fikrimi bildirmək istəyirdim və siz ətraflı danışdınız deyə, sizin danışığınızın qarşısında danışmaq mənə çətindir, istəmərəm deyə. Ancaq onu fikri deyərdim ki, yəni hər bir vətəndaşın təhsil almaq hüququ var. Bir də təhsil sisteminə dövlət tərəfindən nəzarət edildiyinə görə, əgər mənim sinifimdə uşaq 2 gündən artıq dərsə gəlmərsə, o zaman mən məktəb direktoruna, məktəb rəhbərliyinə deyərəm. Bir də təhsil sisteminə icra hakimiyyəti nəzarət edir də. O zaman icra 2 dərsdən sonra direktora niyə deyirsən? Direktorun elə şüdüdü qutarıb 2 gün dərsə gəlməyən uşaqla vaxt dairəsi deyir ki, birinci sizin vəzifə borcunuzdur. Valideynlə əlaqə saxlayıb araşdırandan sonra bəli, onu direktora demək lazımdır. Bəli, mən onu demək istəyirəm ki, 2 gündən artıq uşaq gəlmərsə dərsə, əgər xəstədirsə, onu da direktora deyərəm ona. Əgər xəstə deyirsə, valideynlə danışaram. Əgər arayış gətirərsə, o zaman direktora da deyərəm ki, arayış gətirəcək. Əgər arayış gətirməyəcəksə, əgər uşaq öz vəziyyətinə görə, nəyəsə görədirsə, o zaman rəhbərliyə deyərəm. Rəhbərlik də yəqin ki, orqanlarla ya icra hakimiyyəti ilə əlaqə saxlayar, bunun qarşısını alarıq. Qaldı stasionar təhsilə. Mən stasionar deyəcəm də deyəsə təhsilə. Stasionarı da qoy İlkanə müəllimə qoy cavab versin, zəhmət olmasa. İlkanə Həsənova.
Bəli, müəllim. Deməli, stasionar təhsil nədir? 21 gün müddətində şagird əgər xəstəxanada sağlamlığı ilə bağlı orada olmalı olarsa, bu zaman xəstəxanada təhsil alma formalarından biridir. 21 gün müddətində hansı ki müvafiq orqanlar tərəfindən bu təsdiqlənərsə bu həyata keçirilir. Müvafiq orqan haradır? Məsələn, səhiyyə orqanı ola bilər və yaxud da ki icra ilə bağlı ola bilər. Ola bilər nə dayı müəllimə? Bu konkret müvafiq orqan deyirsənsə bir orqan var. Bu tibbi pedaqoji komissiyanın qərarı əsasında həyata keçirilir. Yadınızda qalsın. Tibbi pedaqoji komissiyanı. Mən bir sual verəcəm İlkan müəllimə. Mən Axstafalıyam, bilirsiniz. Orada oxumuşam. Səhhətimlə əlaqədar Nərmanov rayonunda hər hansı bir xəstəxanada müalicə alıram. Artıq 25 gündür. Mənim indi yazıq müəlliməm kənddən nətər gəlsin mənə dərs desin. Mən düşünürəm ki, mən düşünürəm. Mən deyə bilmərəm ona, mən bəxt edirik. Yaxşı, yazıq müəllimim, rayon adamıdır. Kənddən nətər gəlsin mənə dərs desin. Müəllim, əslində gəlməyi məncə məqsədə uyğun deyil. Daha sonra həm yol itirir, həm də ki, həmin o müddət ərzində öz tədris müəssisəsində işləyir. Ona görə yaxın olan bir tədris müəssisəsində həmin fən üzrə müəllim gələ bilər. İstanbul orada 21 gün məsələsi var. Siz həyəcanlandırırsınız, mən deyim, yazıq qız bildiyində onudur. Bəli, İlkan müəllimə, düz cavab verirsiniz. Belə olan halda, yazıq mənim müəllimim kənddən Bakı gələsi deyir ki, yaxın təhsil, yəni tibb müəssisəsinə, ən yaxın təhsil müəssisəsindən pedaqoji heyət cəlb olunur, müəllim cəlb olunur. Ki, bu da könüllülük prinsipindən də, onu da unutmuruq, könüllülük prinsipindən cəlb olunur, yəni heç bir müəllimi məcbur eləmək olmaz. Həmin müəllim əgər ümumi təhsil proqramı əsasında dərsi tədris eləyəcəksə, əmək haqqısına 15% artım olur. Xüsusi təhsil proqramı əsasında tədris eləyəcəksə, bu zaman 50% əmək haqqısında artım olur. Bu da bizim stasionar təhsil almandır. Burada diqqət eləyəcəyimiz məqam 21 gündür. 21 gündən artıq olarsa, yəni 20 gün yox, 21 gün və onun üzərində olarsa, müraciət olunur və şagirdi təhsilə stasionar təhsil alma formasına cəlb edirlər. Buyur Sevda müəllimə, söz sizdədir. Dedi, elə bir səhnədə. Deməli, mənim sual verəcəm sizi yönləndirəndə. Dediyim kimi siz bilirsiniz də kimlər daha çox. Aha, siz sualı verin, mən deyəcəm. Allah saxlasın, Fida müəllimənin şahını var. Nə maraqla baxır dərsə. Çox sağ olun. Deməli, müəllimlər, komanda işi zamanı münaqişə yaranarsa, dərsinizsə və münaqişə yaranır, xərclər rəsində. Bunu necə aradan qaldırarsınız? Müəllimə, dondu bir ara səsiniz. Sual bir də təkrar edin, mən də işitmədim. Komanda işi zamanı münaqişə yaranarsa, nə edərdiniz? Bəli, komanda işi zamanı münaqişə yaranarsa, bu münaqişəni necə aradan qaldırarsınız? İstəsəniz, mən deyə bilərəm. Deyə bilərəm. Bu suala bir dəqiqə üzr istəyirəm. Zeynəb Xanəliyeva var. Zeynəb Xanəliyeva. Həyəcanlandı müəlliməmiz. Buyur. Salam müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Komanda işi zamanı nə yaranarsa müəllim? Problem yaranarsa nə edəyərik? Komanda işi zamanı münaqişə yaranarsa, bu münaqişəni bir müəllim olaraq necə aradan qaldırarsınız? İndi məsələn üçün biz komanda yox, komanda ilə iş görmürük, işlərlə, qruplarla, cütlərlə belə iş görürük də. Boşu çıxmadı. Komanda bir dəqiqə deyənim. Təzə sual çıxdı deyənim. Komanda işi deyir. Nədir komanda işi ümumiyyətcə? Kollektiv. Hə, də belə kollektiv deyin. Komanda işi yoxdur axı. Kollektiv deyəndə siz komanda işi deyirəm. İndi mən komanda işi deyirəm. Komanda işi deyirsiniz, o komanda işi onda yoxdur. Yaxşı, kollektiv. Siz kollektiv olaraq. Kollektiv var. Əgər kollektiv iş zamanı problem yaranarsa, hər hal uşaqları sakitləşdirərəm də, orada sakitliyə riayət edirəm. Əvvəldən də orada... Müəllim, əvvəldən sinifə prosedurlar qoyuruq ki, komanda işi zamanı siz demiş, yəni orada hər hansı bir narahatçılıqlar olmasın. Əgər olarsa da onları sakitləşdirməyə çalışaram uşaqları. Necə sakitləşdirərsiniz? Bax, necə sakitləşdirərsiniz? Sevda müəlliməyə o hissəsi maraq. Mən də bilirəm ki,
Adi bu dəqiqə burada da münaqişə olsa, mən də sakitləşdirməyə çalışaram. Amma necə eləyərəm, nə tətbiq eləyərəm, o maraqlıdır. O sizin o strategiyanız üsulunuz maraqlıdır. Mənim bir yanlış qulağımdan tutub çölə atarım. O mənim adamım. Kim yazdı? Olur da, uşaqlarda belə hallar olur. Bu iş, qrup iş zamanı bir-birinə münaqişələr olur. Müəllim, başqa Fariz müəllim cavab versin. Fariz müəllim düşünürəm ki, pedagoji təcrübəsi də kifayət qədər olan müəllimdir. Bir cavab versin müəllim, hər hansı bir müəllim biz də qoyalım. Birinci araşdıraram münaqişə nə üstə yaranır. Mən o həmin münaqişəni araşdıraram ki, düzün qaydasına qoyaram ki, bu belədir, haqqı deyərəm uşaqlar. Haqqı başa düşsələr ki, kim haqlıdır, yəqin ki, münaqişə həll olunardır. Münaqişənin həll eləmək yolu budur da. Mən elə fikirləşirəm. Mən dərsin yaxsam, münaqişənin həllinə getdi belə. Yox, dərsə mani olmadan, dərsə mani olmamaz. Birinci prosedur qoyur. Yaxşı, yaxşı, müəllimlərim. Sinarə Babaşova. Bəli, buyurun. Siz buyurun, sualımıza cavab verin. Əslində, orada qrup işi düzgün təşkil olunmuyor. Çünki komanda işi, yəni qrup işi arasında rəqabət yox, birgə əməkdaşlığa əsaslanmalıdır. Yəni orada təhqiqat işi ilə qoyulmalıdır ki, uşaqlar hamısı eyni işin həllinə, yəni cəlb olsunlar da, orada rəqabət formalaşmalıdır. Əslində, bir də uşaqları düzgün seçmək lazımdır. Məsələn, bir qrupa daha nədir, hazırlıq uşaqları, o biri qrupa zəif uşaqları qoyub, rəqabət formalaşdırmaq lazım deyil. Yəni, uşaqları düzgün şəkildə bilmək lazımdır. Əgər yəni, problem yaranıbsa, deməli, müəllim qrup işin düzgün təşkil edir. Mənim münaqişə yaranıb, necə həll edərsiniz? Münaqişə yaranıb, necə həll edərsiniz? Kemal Soy var. Bir də üzr istəyirəm. Kemal Soy var. Bayaq da əl qaldırır, amma cavab vermir. Kemal Soy. Salam, müəllim. Salam. Üzr istəyirəm, bayaq telefon uzaqdaydı, aça bilmədim. Əvvəla müəllimin sinifin qayda və proseduru olmalıdır. Şagirdlər bilməlidir. Kollektivlə işlər və yaxud da keçidlərlə iş zamanı mübahisə etmək olmaz. Əgər mübahisə edirlərsə, bunun qarşılığı cəza olaraq bildirilə bilər və yaxud da ki, ballar kəsilə bilər. Əgər münaqişə də yaransa, müəyyən müddətli problemlərini həll etməklərinə bir-iki dəqiqə vaxt verə bilərik. Aydın, Nurayənə Musayeva cavab versin. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Mən belə deyərdim ki, əvvəlcədən birinci qayda qanun olmalıdır. O komanda qurulanda bilirik ki, belə bir qanun qoymayır ki, yəni münaqişə olmamalıdır. Amma əgər bu münaqişə artıq yaranıbsa, yəqin ki, anındaca onu həll eləmək lazımdır. Desəz ki, necə həll eləmək? Yəni burada o münaqişə yaradan uşağın fikrini elə bir yayındırmaqda, elə bir nətər başlasam, biraz təyəcanlarla üzrə hesab edin. Yəni, həmin o münaqişə yaradan uşağın fikrini yayındıraram. Yəni, onun fikrinə, marağına uyğun hansısa bir iş tapşıraram ki, o münaqişə anında da yatsın da, yəni, dərs bozulmasın. Müəllimə, biz sizi burada üzrlü hesab eləyəcəyik. Bizdə problem yoxdur. Amma müsahibədəkilər əmin olun ki, üzrlü hesab eləməyəcəkdir. Mənim başqa təlif olmasına keçir. Sonuncu bir dənə. Sonra bir dəqiqə, müəllimə, siz iştirak edirsiniz, qoy iştirak eləməyənlərə söz verək. Burada bir müəlliməmiz var, kimə deyək, Günay Musayeva. Buyur, siz də cavab verin, sonra Sevdə müəllimə öz izahını versin. Salam, müəllim. Salam. Müəllim, mən belə düşünürəm ki, ümumiyyətlə, dərsi idarə eləmək üçün müəyyən prosedurlar, qaydalar var, əlbəttə ki, biz bunu dərs ilin əvvəlindən artıq tərtib eləyirik, yəni bunu hər kəs bilir. Amma bu hal baş versə və qaydalar olsa belə, bəzən biz qaydaları poza bilirik. Yəni, bu həyatımızda da baş verən bir hadisədir. Bu qaydaları pozulmaması üçün belə deyək də, deyək ki, tutaq ki, bu qayda var, amma konflikt yenə baş verdi. Bu konflikti aradan qaldırmaq üçün mən əvvəlcə bunu konflikt həll etməyin müxtəlif yolları var. Əlbəttə, bu konfliktin səbəbini araşdırmalıyıq. O konflikti həll etmək üçün
daha sonra yollar şagirdlərə, yəni beyin həmləsi ilə bu belə deyək də bu problemin həll olunması üçün fikirlər, ideyalar toplaya bilərik. Sinif qarşısında bu belə deyək də konflikti həll etmək üçün düzdür. Başa düşürəm, bu konfidensiallığı bir qədər poza bilər. Amma əgər sinif qarşısında baş verirsə, onsuz da bunu hər kəs bilir. Əvvəlcə də yenə deyirəm, bunun səbəbini araşdırmalıyıq. Yox, bu çox ciddi bir məsələdirsə, bunu iki şagird arasında həll edə bilərik. Yox, əgər hər kəsin gözü qarşısında baş verirsə, bunu sinifə müraciət edə bilərik. Mübahisəli səbəbini hər kəs danışıla bilər və danışılandan sonra müəyyən həll yolları düşünülə bilər. Yəni aydın, bu formada aydın həll edə bilərik. Günay, müəllim, elə başa düşürəm. Bu bir belə vaxt ayrılsa, axı dərs uca pozuldu, getdi. Həmin o münaqişəni yaradan uşağın üzərində nəsə bir işlər onun üzərində qurulmalıdır ki, yəni dərs davam eləyə bilsin. İndi Sevda müəllimə bizə cavab ver. Sevda müəllimə öz izahını versin. Gəl müəllim, icazə olar mən cavab verim. Buyur, siz də cavab verin, sonra Sevda. İşsizlikla bağlı yaranan əgər bir səsküy varsa, onu yaradan şagirdi mən fəaliyyətə cəlb eləyərəm. Səsküy deyim, aha, bəli. Qrup işi, rəhbərliyini ona verərəm. Ki həmin şagird fəaliyyətə cəlb olunsun. Ayatta. Onun fikirləri bağlayın. Mövzunun təqdimatını tapşıraram ki, mövzunun təqdimatını eləsin. Həmin şagirdi dərsə cəlb eləmiş olaram ki, səsküy yaratmasın. Yoldaşları ilə səsküy eləməsin qrupda. Sevda onun fikirlərini alaram və onu dəyərləndirərəm fikirlərini. Deməli, müəllimlər düzgün cavablar verən oldu. Əvvəla prosedur və qaydalar düzgün tətbiq etdikdə münaqişələr yaranmır. Amma münaqişə baş verdiyi halda həmin münaqişə yaradan şagird və yaxud da şagirdləri fəaliyyətə cəlb eləməklə, dərsi bölmədən, dərsin öz iş rejiminə uyğun olaraqdan, əgər qrup işi görüblərsə, komanda işi görüblərsə, onları fəaliyyətə cəlb eləməklə, ailə aralıqda və yaxud da komandanın içərisində fəaliyyət verməklə də onları, yəni bu problemi aradan qaldırmaq olar. Amma dərsin bütün, yəni iki şagird və yaxud da bir şagird üzərindən desəm, artıq mən dərs pozmuş və o birisi şagirdlərin haqqına girmiş olaram. Onun üçün də yəni onları ancaq bir dənə həll yolu var fəaliyyətə cəlb etmək. Çünki bunu əgərləri bu başqa cür olursa, daha dərsdən sonra onların arasını düzəltməyə çalışaram. Əgərləri bu konfidensiallığa gedirsə və yaxud da şəxsi qərəzliyə gedirsə, artıq bu dərsdən sonra. Yəni dərsin içərisində həll etmirik. Eyni zamanda dərs zamanı müəllimlər bax rəylərdə gözəl cavablar gördüm. Fərdi təhsil almaya da, məsələn, fərdi təhsil formasına da cəlb eləyə bilərik ki, komanda işindən ayıraraq həmin şagirdə fərdi qaydada ki, rəylərdə də bu haqda yazıblar. Fəridə müəllimə yazıb, fizikaya olan, bəli, fərdi təhsilə ayırıb cəlb eləyə bilərik ki, nə dərs prosesi pozulmasın, münaqişə yaranmasın, eyni zamanda həmin şagirdlər də dərs prosesindən kənarda qalmır. Bəli, o sonrakı mərhələdə edilir, amma məsələn birdən yaranıbsa, indi nəsə sözləri çəp gəlibsə, ya zəng prosesində və yaxud da WhatsApp-da yazırlardır bir-birlərinə, başlayırlar onu dərs prosesində başlayırlar etməyə, artıq onu ancaq fəaliyyətə cəlb edib sonrakı mərhələlərdə artıq o uşaqlar üzərində işləyirsiniz. Mənim, onlar bir dənə əlavə edeyim. Buyurun, müsahibə sualdır bu, yəni bu verilə bilən sualdır. Yəni, uşaqlar ikisi de fəaliyyətdə olublar da, yəni onların arasında anlaşılmamazlıq olub. Onlara başqa necə fəaliyyətə cəlb edilir? Məsələn, qrup işidir də, iş görürlər, hansı fəaliyyətə cəlb edilir ki, uşağı, yəni aralansın bir-birinə sakitləşdiyində bu uşaqlar. Lə, zaten onlar bizə işlər demiş. Fəninizin, bəs müəllim ona görə beyhəmləsi olmalıdır, strategiyalar olmalıdır. Müəllim, Loru dedə desəm, çox bilmiş olmalıdır. Yəni, elə etməlidir ki, bu münaqişədən, bu situasiyanı aradan qaldıra bilsən, yenə də fəaliyyətə cəlb edirsən. Ya lövhəyə çıxardırsan, bayaq müəllimlərin qeyd etdiyi kimi və yaxud da onları, məsələn, deyirsən ki, məsələn, başqa bir rol üsuldan istifadə edirsən ki, söhbət daha da böyüməsin. Çünki 45 dəqiqə ərzində sən başqa bir şey edə bilməzsən. Tək bir uşaq üzərində istiqamət olmamalıdır və bunu fikirləşərək biz gündəlik planlaşdırırıq. Həmişə planımız olmalıdır. Proaktiv dediğimiz müəllim, əziz müəllim, proaktiv müəllimin hər zaman planı olduğuna görə, hazırlıqlı qayda prosedurları olduğuna görə, proaktiv müəllim belə halla qarşılaşan zaman dərhal müdaxilə eləyə bilir və alternativ variantlardan istifadə edir. Alternativ variantlar nədir? Dərs prosesində belə olan zaman şagirdin komandada, qrup işçisi hər nədirsə, tətbiq bizdən asılı olaraq,
Yəni şagirdlərin fəaliyyətini dəyişə bilərik. Yəni fəaliyyət istiqamətini dəyişərək anında münaqişənin qarşısını alırıq. Fəaliyyət istiqamətini dəyişmək nədir? Yenə deyirəm, artıq görürük ki, münaqişə böyüyür. Bunları bir komandada saxlamaq yanlış addım olar. Belə olan halda şagirdlərin, yəni praktik təcrübə onu göstərir ki, şagirdlərin komanda olaraq, mən məsələn İlqar müəllimdən bir komandada yol getmirəm. Məni ayırırsan, digər komandaya qoysan, digər komanda üzvündən birini bura əlavə edirsən. Bu zaman və yaxud da fərdi təhsilə cəlb edirsən, fərdi qaydada tapşırıq verə bilərsən. Bunu da peşəkar bir aktiv müəllim dərhal yerində eləyə bilər. Yəni mən oturum, bundan ayçən, sən kiri, sakit dur demək, bu artıq proaktiv müəllim yanaşması deyil. Bu həm mənim kurikulumla bağlı sualdır, həm psixoloji sualdır, həm də sinifin idarə olunmasıyla bağlı sualdır. Yəni, üç başlı bir sualdır. Yəni, buna düzgün cavab tapmaq lazımdır ki, yəni, fəaliyyətə cəlb eləmək, siz dediyiniz, mənim dediklərim fikirlər üst üstə gəlməsi lazımdır ki. Bəli, bu məsələn, sertifikasiya müsahibəsinə gedən müəllimlər var aramızda ki, onlarda 5 meyar var ki, onlardan biri də pedaqoji işin təşkil olunmasıdır da, dərs prosesinin qurulması. Bax, Sevda müəllimənin sualı bu yönündədir ki, bunu da müəllim pedaqoji fəaliyyəti nəyin əsasında qurur? Təlim formaları, təlim üsulları, nəzəriyyələrdən istifadə eləyərək dərsi necə qurmalıyıq? İndi növbəti dərslərimizdə inşallah bu barədə danışacağam. Yaxşı, sualım... Bir söz əlavə edeyim. Buyur. Deməli, ilk növbədə bunu da vermək istəyirəm. Əgər səhv deyirəm, sizdə zəhmət olmasa düzəldərsiniz. Bəlkə də ola bilər səhv düşünürəm. Dedilər, bütün fikirlərlə razılaşıram. Sadəcə, əgər iki insan arasında bir münaqişə olursa da, deməli, bunlar öz emosiyalarını idarə edə bilmirlər. Məsələn, özlərini başa düşmürlər, öz hisslərini başa düşmürlər, empatiya qurmurlar və biz müəllim olaraq onlara bir növ bu istiqamət verməliyik ki, onlar öz hisslərini, duyğularını qarşısındakı bir insanın münaqişədə olduğu bir insanın başa düşsün və münaqişələri özləri həll eləsin ki, bir də bu hallardan rastlaşmayaq. Və bunun üçün nə bilərik məsələn həmin zaman? Bu həmin zamanın prosesi deyil. Mən bu dəqiqə məsələn əsəbləşmişsiniz, tutaq ki, emosiyalarınızı idarə edə bilmirsiniz. Mənim də dərsimin vaxtı gedir. Bu artıq Sevda müəllimə qeyd elədi. Sonrakı mərhələlərin birisidir. Bizim maraqlı olan həmin an konflikti necə həll edərsiniz? Bax, məsələn, İlqar müəllimdən Bəxtiyar müəllim dava edir. Həmin ancı yanaşmanızı soruşur. Artıq İlqar müəllim, Bəxtiyar müəllim emosiyalarını idarə eləmir. Bunu növbəti dərslərdə fərdi söhbətlər apararaq bunu təmin edə bilərik. Bizə lazımdır həmin an nə edə bilərik? Həmin an bir müəllimin atacağı ilk addım nə ola bilər? Əgər sözlə bunun qarşısını ala biliriksə, təbii ki, bu da müəllim sinifi, şagirdləri yaxşı tanımalıdır. Əgər mən bilirəm ki, məsələn, bunlara söz keçməyəcək, yenə konflikt yaranacaqdır. İlkin atacağımız ən uyğun addım, yəni şagirdlərinin fəaliyyət istiqamətlərini ayırmaq. Ən birinci uyğun addım budur. Şagirdləri qrupdursa, məsələn, qrupdan ayırırıq, yer dəyişmək eləyə bilərik. Yəni, biz siz nə fərq? Əslində, qeyri-adi bir şey gözləməyin. Heç ki, mən neyini varla bu müsahibə sualıdır. Yəni, müəllim olaraq sinifdə iki adam da adi iki şagird yan-yana oturur, bir-birindən idəşirlər, qırışırlar. Neynirsiniz? Götürsən, birini ayırırsan, o tərəfdə otuzdursan, yer dəyişməyin. Debatlarda da bu olur, müəllim. Yəni, elementar sadə prosedurlardır. Bəli, debatlarda adi bir söz. Bəs sinif iclasları nə üçündür? Buzqıran strategiyası nə üçündür? Şagirdlərlə söhbət aparmaq nə üçündür? Bunlardır da hamısı sonrakı mərhələlər. Yəni, bunu o dəqiqə etmək olmur onsuzda. Yaxşı müəllimlər, sualım belədir. Sinifdə bilirsiniz ki, təmal siniflər olur. Təmal siniflər neçə nəfərlə yaradılır və maksimum neçə nəfərlə davam elətdirilə bilər. Yenə deyirəm, qanunu tərəfini deyin. Ha, mənə bizim məktəbdə belədir lazım deyil. Mənə qanunu tərəfi lazımdır. Bunu mənə cavab versin Fatimə müəllimə. 14-15 nəfər. Yox, yerimizdən danışmayaq, xahiş edirəm. Mən kimə söz verirəm, o desin. Fatimə müəllimə. Kimə soruşacağım? Lalə Mahmudova var burada. Lalə Mahmudova. Lalə müəllimə, eşidirsiniz bizi? Fidan Abbasov. Sonra incirlər ki, mənə söz vermədiniz, nə eləmədiniz? Kameranı qoyub dərsdən çıxıb gedirsiniz. Müəllim, elə
Deyə bilmirəm deyim. Bizdə 15 uşaqla yaradılmalıdır. Ən az 15 uşaq olmalıdır. Düzü bu sualın cavabını bilmirəm. Bir məntiqi tuturam ki, bizim məktəbdə uyğunlaşdırılmış məktəbdir. Bizə deyirlər ən az 15 uşaq olmalıdır sinifdə. Yəni Siz belə bilirsiniz, siz düşünürsünüz. İndi görək Günay müəllimə nə deyir, Günay müəllimə nə düşünür? Mən üzrlü hesab eləyən, telefonumda problem yaranmışdı, onun üçün cavab verə bilmirdim. Üzrlü hesab eləyin. Eyv yox, üzrlü düşmənimiz olsun. Buyur, cavab verin. Amma bu sualın cavabını bilmirəm, müəllim mən. Sizlərdən eşidərək öyrənərəm. Yaxşı, yaxşı. Günay müəllimə. Salam müəllimə. Günay Heydərova yox, o biri Günay desin, sonra Günay Heydərova izah verəcək. İki Günayla. Buyur, birinci Günay. Müəllimə, mən əl işarəsini qaldırmışam, o yəqin ki, mən deyirsiniz. Hə, siz, bəli. Salamlayıram hər birinizi, mən də yeni qoşulan müəllimlərdənəm. Mən bir şey demək istəyirdim, öncə sualım qabaq. İstəyirdim təqdim etməni, siz demişdiniz ki, WhatsApp qrupuna atmaq mümkünsə, olar mı ora ataq? Təqdim Atarıq. Mən bu günlərim açaram. Prosto maşallah qrupda mindən artıq adam var. Yəni onun səsi dinləmək də biraz uzun çəkər. Əla bir günün sonunda şərait yaradarıq. Ya Sevda müəlliməyə atım öz şəxsinə. Olar mı? Olar. Mənə də ata bilərsiniz. Sevda müəlliməyə də ata bilərsiniz. Oldu. Çox sağ olun. Bir də sualınız, bir də zəhmət olmasa yenidən deyərdik. Sualım mənim də yadımdan çıxdı. Təmayül siniflər neçə nəfərlə yaradılır? Maksimum neçə nəfər? Təmayül siniflər məncə buraxılış siniflərdən, yəni 9-cu sinifdən sonra yaranan siniflərdir. Burada uşaqların xüsusi göstəricilərinə görə ayrılır və ən azı bilirəm ki, minimum 15 uşaqdan şagird olmalıdır sinifdə. Yəni ondan çox ola bilər, amma minimum 15 şagird olmalıdır. Aydındır. Günay Heydərova sizdin. Günay Heydərova. Hara getdiniz? Günay müəllimə. Mən deyim müəllim. Buyur İlqar müəllim, siz deyin zəhmət olmasa. 8-10 nəfər müəllim. Ay dedə, bu nə danışır? Deyir müəllim. Deyim müəllim. Buyur Səbinə müəllimə. İlk yaradanda 15 nəfər olmalıdır. Yəni 15-dən az olsa yaradıla bilmir. Maksimumda 20 nəfər. Amma növbəti mərhələdə əgər 15-dən uşaq azalsa, məsələn 13-ə, 12-yə düşsə sinif dağılmır. Amma ilkdə 15 olmalıdır. Əhsən müəllimə. Əziz müəllimə, təmayül siniflər 15 nəfərlə yaradılır, maksimum 20 nəfərə. 21 nəfər olarsa artıq paralel təmayül sinif yaradılır. Şagird sayının tədris ili ərzində, məsələn, 15-dən artması və azalması, 17-18 nəfər olması, 12-13 nəfər olması həmin sinifi dağıtmır, bağlamır, mövcud sayla davam edir. İndi deyə bilərsiniz ki, bizim məktəbdə, məsələn, müəllim vardı, mənə deyir ki, 46 nəfərdən ibarət təmayül sinifi idi. Bu, yenə deyirəm, praktiki təcrübə başqa bir şeydir. Amma real qanunvericilik tərəfi başqa şeydir. Biz qanunvericilik tərəfini öyrənməliyik, bizdən onu soruşacaqlar. Əlinin və əlinin məktəbində nə cürdürsə o bizə maraqlı deyil. Niyə bunu paralel təmayül siniflər yaratmırlar, hətta paralel sinifləri açmırlar? Bu, biraz məktəbin maddi-texniki bazasından asılı olan bir səbəbdir ki, yeni sinif yaradılmaq artıq yeni bir sinif, yeni xərclər, yeni maliyyədir, əlavə müəllimlərdir, əlavə dərsliklərdir və s. Yəni, buna görə də belə deyək də, bunların maddi-texniki baza imkan vermədiyinə görə, infrastruktur imkan vermədiyinə görə, mövcud sayının bəzən görsən məktəblərdə davam edirlər. Bəs adi siniflər neçə nəfərlə yaradılır? Maksimum neçə nəfər olmalıdır? Bunu İlkan Həsənova desin. Bəli, adi siniflər neçə? Mən hər hansı bir pedagoji fəaliyyətim yoxdur. Bu səhvlərdə bu sualın cavabını bilmirəm, amma öyrənib sizə deyəcəm. Ayşı, bax, baxın, gözəl cavabdır. Elə bilmədiyini də müsahibə mərhələsində necə ifadə eləmək lazım olduğunu Şənə müəllimə peşəkar zəsində yerinə yetirdi. Əhsən. Ayda Dünyamaliyeva var burada dərsimizdə və Səidə Kazımova var. İndi onlara söz verəcəm. Sonra Ayda Dünyamaliyeva. Əl qaldırmışsınız. Salam mənim. Salam. Sualı təzən eşitmək istəyərdim. Zəhmət olmasa. Diqqətlə dinləməyinizi tövsiyə edirəm dərsdə olan zaman. Sualım bundan ibarətdir. Sinif, adi bildiyimiz sinif neçə nəfərlə yaradılır və maksimum neçə nəfər olmalıdır? Bu, şagird sıxlığı haqqında normalar var. O, qanunvericilikdə öz əksini tapıbdır. 37 nəfərə kimi bildiyimə görə
20 nəfər. Bu normalda yuvarlaq mən, olur. Nə olursa 7 nə 21 şagird səhv eləmirəmsə 21 şagird olar. Səidə Kazımova qoy o zaman Səidə Kazımova desin. 20. Salam mənim. Salam mənim. Minimum minimum 20 nəfər olur, maksimum da 30 nəfər olmalıdır. Əhsən. Əziz müəllimlər, əziz müəllimlər, sinifdə normal, hətta bunu təəssüflər olsun ki, mən digər dərslərimdə də müşahidə eləmişəm. İllərin pedaqoji təcrübəsi olan müəllimlər belə bunu təəssüf ki, bilmir. Qanunvericiliyə əsasən şagird sıxlığı haqqında norma var. 20 nəfərdən ibarət olaraq sinif yaradılır, maksimum 30 nəfər. 30 nəfəri keçərsə paralel sinif yaradılır. Necə ki, təmal sinifdə deyirdik, 20-ni keçərsə paralel təmal sinif olduğu kimi, burada da 30-u keçərsə paralel adi sinif yaradılır. 20 nəfər yoxdur, 17 nəfər yığılıb, 15 nəfər var. İndi neyini, bu 15 nəfər haradan tapsın? Gözləyək ki, 3 nəfər gəlsin, biz dərsə başlayaq. Belə olan halda neyini edirik? Müəssisə rəhbəri mövcud sayı ilə bağlı təhsil idarəsinə tabi olduğu bir üst quruma təqdimat hazırlayır ki, məsələn, 15 nəfər var, 17 nəfər var, amma 20 nəfər yoxdur. Belə olan halda təhsil idarəsi və təhsil şöbəsinin rəsmi razılığı aldıqdan sonra mövcud az sayıla da sinif fəaliyyətə başlaya bilər. Bu 10 nəfər, 15 nəfər, 17 nəfər ola bilər. Yalnız bunu müəssisə rəhbərinin xüsusi təqdimatı əsasında baş verir. Amma normalda 20 nəfərlə başlayır 30 nəfər. 30-u keçərsə paralel sinif yaradılmalıdır. Bu yenə deyirəm, əlinin, vəlinin məktəbində 40 nəfər də olar, 50 nəfər də ola bilər. Bu qanunvericilik tərəfi deyil. Bu praktiki tərəfidir. Belə, Sevda müəllimə sualınız varsa, sualınızı verin Sevda müəllimə. Üzr istəyirəm Bəxtiyar müəllim. Əgər 30 nəfəri keçərsə 2 sinif yaradılır 15-15 yoxsa paralel təmal sinif yaradılır. Paralel. Bəli, oradan artıq şagirdlərin sayını bölə də bilərlər. İndi müəyyən sayı artıq o belə deyək də şagirdlərdən asılıdır, məktəbin müəllimindən asılıdır. Və növbəti artımı həmin o paralel olaraq birini ona, birini buna, birini ona, birini buna bu qaydada davam edir. Çox sağ ol. Buyurun. Sevda müəllimə, buyurun siz də bir iki sual verin, yekunlaşdıraq o biri dərsimizə vaxtı gedir. Dərsimiz başlayır birazdan. Deməli, müəllimə, sinifdə hər hansısa bir şagird epilepsisi və yaxud da qıç tutması olub, bir problem baş verib. Siz bu problemlə qarşılaşsanız, onu necə aradan qaldırasınız, nə edərsiniz? Sualı, mən deyə bilərəm. Edəcəyəm ki, müəllim. Günay Heydarova. İlk öncə sinifdə o hallara rastlaşaramsa, sinifdə yaranan xaosun qarşısını alaram, sakitlik yaradaram, şagirdlərin təlaşa düşməməsini təmin edərəm. Sonra ilk növbədə özüm şagirdi ilkin tibbi yardım göstərərəm və onu uzanlı vəziyyətdə saxlayaram, tərpənməməsini, panika düşməməsini, su gətizdirərəm uşaqlardan və uşaqlardan birində məktəbin tibb bacısına yönəldərəm, onu çağırdıraram və yaxud təcili tibbi yardıma zəng elətdirərəm. Amma ilk növbədə sinifin səs-küyünün qarşısına alıram, uşaqların panika düşməməsi üçün, qorxmaması üçün əlimdən gələni eləyərəm. Əlavə eləyə bilərəm. Vəfa müəllimə var burada. Bəli, salam müəllimə. Demək ki, əgər elə bir hadisə olarsa, ilk öncə müəllimənin dediyi kimi, digər uşaqların qorxmaması üçün, panika düşməməsi üçün əlimdən gələn eləyərəm, onları sakitləşdirəm, yəni qorxulu bir şey olmadığını deyib, sonra ilkin yardım göstərərəm. Ki, bu bizim məktəbdə çox olur, uşaqlarda baş verir. İlkin yardım göstərərəm və ya məktəbin tibb işçisi varsa ona zəng eləyərəm. Yəni uşağı dərsdən çıxardıb kiminsə arxasınca göndərmək olmaz. O çünki o uşaq da istərsəmiz onu görür, paniklənər, gedər, başına başqa bir iş gələr. Ona görə ya zəng eləyərəm ya növbətçi müəllimi çağıraram ki, oradan bir tibb işçisini çağırsın, yardım elətdirərəm. Günay Rızayeva, buyurun. Əgər mənim sinifimdə epilepsiyası olan xəstə uşaq olarsa, mən sinifimdə dərs deyən bütün müəllimləri məlumatlandıraram ki, mənim sinifimdə belə bir xəstə uşaq var. Həmin uşağın da həmişə arayışı olur, o jurnalın içərisində olur. Əgər elə bir hal baş verərsə dərsim zamanı, o bəzi müəllimlər dedikləri kimi mən də həmin zaman uşaqların xaosa düşməyini, uşaqların panika düşməyini qarşısına alaram.
həmin uşağı uzandıraram. Bir də ki, dəhlizdə qapını açıb, dəhlizdə növbəti müəllimlərə, müəllimlərdən xahiş edərəm, tibb işçisini məktəbə həmin sinifə çağıraram. Özüm o gələnə kimi tibbi yardım göstərərəm, onu böyrü üstə uzandıraram. Bizdə fiziki tərbiyə müəllimi olduğuma görə müəllim, bizdə epilepsiya xəstəsi tutan uşaqları böyrü üstə tutursam, başını da dik tutursan ki, həmin insan elə bir ki, hava gəlsin də pəncərəni zada açaram ki, o tibb işçisi gələnə kimi onun üçün özüm yardım edərəm. Bəs müəllim, ilkin müdaxiləni indi siz bilirsiniz, bəs bilməyən müəllim nə etməlidir? Bilməyən müəllim də ki, ya sinifdəki olan sinif nümayəndəsini göndərməlidir tibbi yardım. Ancaq ki, mən bilirəm ki, pedaqoji sistemdə elədir ki, sinif rəhbəri bütün müəllimlərə öz sinifə haqqında bildirməlidir. Bir də həmin müəllim həmin sinifə dərs deyirsə, ilkin öncə həmin sinifdəki diaqnostik qiymətləndirmə aparan zaman həmin uşaqların... Elnara müəllimə səsi bağlayın da. Bəli müəllim, əgər müəllim, məndə uşaq ilk öncə mən həmin sinifə girəndə uşaqlarla tanış olanda uşa bilirik də, onu sinif rəhbəri də bizə bildirir ki, yəni sinifimdə belə bir xəstə uşaq var. Əgər o olarsa, dəhlizdəki növbəti müəllimiyə deyərəm. Əgər olmarsa, orada ya indi də müəllim texnikumdan inkişaf edib ki, hamıda hamının nömrəsi var da, zəng vurub tibb işçisini çağıraram həmin sinifə ki, yəni bu sinifdə belə bir xəstə uşaq var. Tibb işçisinin də həmin sinifdə elə xəstə olmağının İlk öncə xəbərdə olur da, onu sinif rəhbəri həmin tibb işçisinə xəbər edir. Sevda müəllimə, buyur özünüz cavab verin. Yekunlaşdıraq, o biri dərsimizin vaxtı gedir. Müəllim, əslində müəllim düzgün vurğuladı. Yəni ki, əgərləri, bu Yunan müəllim demişdən, yəni, başqa müəllimlər də düzgün vurğuladı. Əgərləri bunu bilmirəmsə, yəni mən belə bir haldan özüm də qorxa bilərəm, özüm də müəllim ümumiyyətlə ilkin tibbi yardımı bilməlidir, amma bilmirsə müdaxilə etməməli, kömək çağırmalıdır. Təbii ki, bunu şagirdi çağırmır. Orada növbəti deməli müəllimə, orada da tibb işçisinə, çünki hər bir məktəbdə tibb işçisi var. Ona müraciət etməli ki, bu yaranan halı aradan qaldırsın. Çünki bu şagirdlərin o sağlamlıq kağızında bunlar qeyd olunur epilepsiya xəstəsi olan uşaqlar. Ümumiyyətcə, əlavə onu da qeyd edeyim ki, sinifimizdə əgər elə bir şagird varsa, bir müəllim olaraq biz özümüz də, düzdür biz tibb işçisi olmasaq da, həmin xəstə, əgər mənim sinifimdə elə bir şagird varsa, mənim peşəkar bir müəllim olaraq o xəstəliyi araşdırıb, yəni elə bir xəstəliyə ilkin tibbi yardım necə göstərilə bilər, onu özümüz də öyrənməliyik. Valideynlə mütəmadi əlaqədə saxlamalıyıq. Valideynlə əməkdaşlıq eləyərək belə bir halda valideyn olaraq siz nə kömək edirsiniz? Yəni valideynlə biz maariflənməliyik. Ən birinci addımlar bunlardır. Müəllimlər bunu unutmuruq. Deyirsiniz tibb işçisi. Tibb işçisi də insandır. O deyir ki, çıxar çölə, əlimiz çatmaz. Həmin gün işə gəlməyibdir. Nəsə bir arayışı var rəsmi. Belə olan halda nə edəcək? Yəni işin pis tərəfini düşünün. Öyle olana da birinci növbədə, əgər mənim sinifimdə epilepsiyalı uşaq varsa, birinci növbədə onun valideyninlə əməkdaşlıq eləyirəm. Valideyndən, yəni bunun xəstəliyi ilə bağlı ilkin tibbi yardım hansı formada göstərilir, maariflənməliyəm və özüm də mütləq qaydada bir araşdırma aparmalıyam. Ki, deyəsiniz ki, əşi, mən müəlliməm, həkim deyiləm ki, xeyr, əgər sinifinizdə varsa belə bir şagird, bu artıq sizi 1-ə 2 məsuliyyətinizi artırır və siz məcbursunuz ki, həmin xəstəliklə bağlı ilkin tibbi yardım necə göstərilir, bunları məlumatlanıb öyrənəsiniz. Aydındır müəllimlər? Son bir sual da verim. Yekunlaşdıraq müəllimlər, bizim dərsə girməliyik Sevda müəllimə ilə. Zeynalova İlhaməyədir. İlhamə müəllimə, bax, məktəbdə hazırlıq keçirsiniz. Maşallah, savadlı da kadrsız, yaxşı da hazırladığınız şagirdlər, yüksək nailiyyətləri var. Mənim biraz maddi vəziyyətim aşağıdır, imkanım yoxdur. Sizdən xahiş eləsəm ki, məsələn də tutaq ki, 40 manata hazırlayırsınız. Mənə 20 manata gücüm çatır. Siz onu tam təmənnasız qəbul eləyərsiniz, yoxsa endirim eləyərsiniz? Siz inanın ki, mən səmimi deyirəm. Mənim həyatım boyu
hazırlaşdırdığım uşaqların bəlkə 60-70% təmənnası olur. Həmişə onun üstünə mənim danlayırlar, evdən də müdaxilə edirlər, məktəbdən də ki, niyə özü hörmətsiz eləyirsən? Deyirəm ki, yox. Onu bəndə bilməsə də Allah görür də. Mən Allah sizə həmişə eləmişəm onu. Həmişə. Həsən, Allah ürəyinizə görə versin. Allah həqiqətən ürəyinizə görə versin. Kimə söz verəcəm? Yox. Mən deyəcəm kimi cavab. Allah ürəyinizə versin. Maya müəllimə dərsimizdədir. Maya müəllimə var. Bəxtiyar müəllimə qoymuşam. Kim? Aygün Nəsibova. Buyur, niyə qoymuram ay müəllimə? Buyur. Bilirəm ki, cavabı bilirsiniz deyən mən sizi saxlayıram ki, qoy digərlər. Mən bilirəm ki, siz bilirsiniz. Bəli, onda qoyun onlar cavab versin, onda mən danışım. Sizin cavabı bilirəm, Aygün müəllimə. Siz Maya müəllimə cavab versin. Maya müəllimə. Bu il mənim sinifim 4-cü sinif idi. Mən bütün sinifə hazırlıq saxlayırdım. Desəm kim mənə inanır? Bütün sinifə. Ona sizin səmiyyətinizə inanırıq. Allah ürəyinizə görə versin. Mənim sualıma cavab verin. Bax, mən cavab verə bilərəm. Məktəbdə repetitorla fəaliyyətidir. Dərs keçirsiniz, indi hamı çörəyini qazanır. Bəs belə olan halda mən valideyn gəlirəm ki, 40 manata gücün çatmır. Ay maya. Mənim uşağımı 20 manata keçin. Siz ümumiyyətcə ödəniş almarsınız ki, eybi yox, səndən ödəniş almıram. Yoxsa 20 manat endirim eləyərsiniz? Yox, almaram. Əgər onun imkanı yoxdursa, nə aza var, nə çoxa var. Aydındır, çox sağ ol. Müəllimə başa sala bilərəm. Aydındır, çox sağ ol. Amma mən onu heç bir valideynə bildirmirəm. Valideynə də tapşırıram ki, sən də heç kəsə bilmə. Heç kəs incimədin ki, niyə ki, filan kəsi pulsuz saxlayır, mənim uşağım isə bulalım. Ay, sağ ol. Vəfa müəllimə, vəfa müəllimə desin, vəfa müəllimə desin. Müəllim, mən yeni qoşulmuşam. Mənim də bir uzun müddətli repetitor təcrübəm var və bu işlədiyim bu 30-33 şəkildi müəllim işləyirəm. Müəllimə, qısa laxanik cavab verin, dərsə girəcəyik biz. İndirim eləyərsən yoxsa? Mən deyirəm. Demək ki, əgər elə bir valideyn mənə yaxınlaşsa ki, 40 manatdır, 20 manat hazırlaşdırın, o zaman mən valideynə əvvəlcən xəbərdarlıq eləyirəm ki, bu bizim ikimizin arasında qalsın, heç bir uşaq bilməsin və digər valideynlər soruşarsa verirəm. Mən də bu qədər mali və pul alım. Heç vaxt da almamışam. Kəmalə müəllimə cavab versin. Kəmalə Bağırova. Kəmalə müəllimə, siz Allah saxlasın. Bir şey deyə bilərəm. Nəvəmdir. Allah saxlasın. Kurikulumu indidən öyrənir. Uşaqdan təmənnasız hazırlamaq müəllimin vəzifə borcudur. Uşaqları hazırlamaq. Onun təhsili ilə fərdi məşğul olmaq, biraz zəif tələbələrlə məşğul olmaq müəllimin vəzifə borcudur. Əziz müəllimlər, Buyur, Aynura Zeynalova bayaq var idi. İndi Nəsibova idi, Zeynalova idi. Bayaq dedi, mənə söz vermişsiniz. İndi sizin cavabınızı ətraflı eşidək. Artıq bizim 3 müəlliməmiz müsahibədən kəsildi. Hətta indiyə qədər danışan müəllimlərimiz. Mahnur müəllimə, buyur siz nəsə demək istəyirsiniz deyin. Əvvəl salamlayıram, məktəbdə repetitorluq etmək olmaz. Bu bir növ bizim... Sağ olun, mən də elə deyəcəkdim onu. Onu ağzınıza alan an kəsmişsə aylarsa. Əziz müəllimlər, diqqətlə mikrofonları bağlayın, dinləyin. Artıq təəssüf hissinlə qeyd eləyək ki, bizim incimin sözümdən də 3 müəlliməmiz müsahibədən kəsildi, özü də kobud şəkildə kəsilirlər. Mən sual verirəm ki, məktəbdə hazırlıq keçirsəm ödənişinə, endirimi, mən sualın pafosundan o endirimə, nə bilim, ürək yumşaqlığına yönəldirəm. Ki, siz görüm reaksiyanı, siz ürəyinizin yumşaqlığından, sadəliyinizdən, saflığınızdan... Onlar mən cavab verim ona. Bir dəqiqə də mən danışacağım. Onlar mən cavab verim. Qoy, mən bitirim, məktəbdə sonra olmaz. Olar siz danışasınız. Yox, məktəbdə olmaz bir pullu dərs keçmək. Artı mən də onu izah eləməyə, imkan versəniz onu izah eləməyə çalışıram. Bir-birimizi biraz dinləmə mədəniyyətimiz olsun da xahiş edirəm. Mən sual verdim, hamımız cavab verdiniz, mən indi onun... Əsas cavabını özüm artıq verirəm geniş şəkildə. Mən sual verəndə yenə nə var? Diqqətsizlik, suala qulaq asmırsınız ki, sual nədir?
O dəqiqə siz öz saflığınızdan, ürəyinizin təmizliyindən istifadə edərək biriniz bütün sinifi hazırladınız. Biriniz dediniz endirim eləyərəm. Biriniz nə bilim dediniz heç kim bilməsin. Ha, bax səhər pulsuz eləyirəm. Bəxtiyar bilməsin. Əziz müəllimlər, məktəbdə sizin vəzifə borcunuzdur ki, ödənişsiz dərslər keçəsiniz. Siz bu cavabla deməli siz məktəbə maliyyə kimi baxırsınız. Pul mənbəyi kimi baxırsınız. Qazanca gedirsiniz. Qazanmaq üçün ki, devində repetitorluq məktəbdə nə işləyirsən bəs? Bu cavabınız çox kobud cavabdır. Hər il müsahibədə verilən sualdır və bu cavabla sizi inanın ki, həqiqətən orada kobud şəkildə bəlkə də acılayıb kəsərlər. Yəni kəsildiyiniz yer orada bilərsiniz. Biz gəlməz bir verin. Məktəbdə pulsuz məsələ keçdiyimizə heç kəs inanmır axı. Bizə də inandırmaq sizin vəzifə borcunuz deyil. Keçmək vəzifə borcumdur. İnan, mən Bəxtiyar inanır, inanmır, özü bilər. Sizin məktəbini keçmişəm bu il. Bütün sinifə keçmişəm, amma pullu keçməmişəm. Başa düşdüm. Regionaldan yoxlama gəldi, gördü. Dedim ki, mənim borcumdur, vəzifə borcumdur. O başqa şeydir. Mənim sualım o deyil. Ona görə sizi alqışlayıram. Təqdirə layiq addımdır. Əhsən. Həqiqətən işini, vəzifə borcunuzu layiqincə yerinə yetirsiniz. O başqa şeydir. Mənim sualım bundan ibarət idi ki, ödənişli əsasla məktəbdə hazırlıq keçirsən, endirim eləyərsən yoxsa yox. Amma sağ olun, siz də sadə löflüyünüzdən biriniz endirim elədiniz, biriniz gizlətdiniz ki, heç kim bilməsin, aman günüdür, öbürlər də üstümə gələcək. Bu da sizi necə sadə löf, təmiz qəlbə sahib olduğunuzdan xəbər verir. Amma təəssüflər olsun ki, bu sadə löflüyünüz sizi uçuruma aparar. Ona görə müəllim məktəbdə ödənişli dərs keçmir, təhsil haqqında qanun, konstitusiya. Deyirəm ki, konstitusiyamızın 5-ci maddəsində də qeyd olunur ki, icbari təhsil məcburidir, dövlət təhsili pulsuzdur, konstitusiyamız da var, təhsil haqqında qanun da bar-bar bunu qeyd edir ki, olmaz müəllim pul, repetitorluq, maddiyyət, başa düşürük ki, onlar bilmir, biz hazırlıq keçirik. Amma bu müsahibədə veriləcək cavab deyil, buna xüsusi diqqət yetirin. Bu sualı saxladım, axırda verdim ki, bir şok yaratsın hamınızda. İndi gedin, dərsdən sonra bunu bir düşünün ki, mən nə cavab verdim. Məxtəmən, bir kəlmə söz demir var. Yox, əlbəttə ki. Mən yeni qoşulmuşam, yəni birinci dəfədir qoşulmam. Təqdimat verməmişəm də. Gələn dərs müəllimə şərait yaradaram ki, bəzi müəllimlər var, təqdimat eləyər. Həmin olun, saat 9-dan, inanın, tam səmimi deyirəm, saat 9-dan dərsdəyəm. Buradan çıxan kimi indi sizdən sonra bir 2 saatlıq da dərsim var. Ancaq bir stəkan suyun üstündəyəm. Yorulmuşam, yoxsa sizə söz verərəm. Gələn dərs şərait yaradacaq. Biraz da sizə dəstək olmağa çalışırıq 2 və 4-cü günləri. O da sizə həssir istirahat vaxtlarınızı. Əgər imkansan WhatsApp qrupuna atardıq səhvlərinizi deyək. WhatsApp qrupu yenə deyirəm, minin üzərində. Yox, şəxsiyyətə də ata bilərik. Açan kimi şəxsiyə atın, eybi yox. Mən dinləyərəm sizi. Ya mənə, ya Sevdə müəllimə atın. Müəllimlər, sağ olun. Hər birinizə təşəkkür edirəm. Sağ olun, müəllim. Biz də təşəkkür edirəm. Sağ olun, mənə təşəkkür edirəm. Sağ olun, müəllim. Sağ olun. PDF-ləri zəhmət olmasa atarsınız da müəllim qrupu. Baş üstə, indi atacağım. Dərsdən çıxan kimi atacağım. Çox sağ olun, Allah razı olsun.